15-ini bildirdi. Bəs bunu etməyə yenə səlahiyyətiniz var idi mi? Mən 10-176 əmir var. 176 əmirlə, mən səlahiyyətim əvvəl bu əmri hissələr, ki, o könüllər, hamısı İmsi Məhməd olur, müqabətlandırı Tahir Əliyevin əmir yerini aldı. Nə vaxtı? 17-14-dür. Ağabeyinin altına. 14-dür. 16-sında 0-79-dür. Aha. Yəni o hərbi hissələrin komandiri Elçin Dərmanın rəhsi. Elçin. Elçin Ömer. Oğlum nə vaxt? 16 apreldə. 16 martda. 14 martda. 14 martda 0.76. 16 martda səhvdən bəlsə 0.79. Kəmin nə üçün bu mək? Bəli. Nə üçün kəmin? Bu ikinci əmir onun əlavəsi. Birinci əmir əsasən Elçinin qoğuda çıxılan bütün könüllü hərbi dəstələr onun bir tabiçində keçməsinlər. Onu gəlin bir sual çıxır. 14-ündə bir 16-sında bir 15-ündə siz, 15-ündə siz. Mən bir gəldə izah edirsiniz gəldi, onu sılayda verilmişdir. Mən əmrə bir əmək səbəbisində nədən gəlir? Dövbətli, səndə dövbət başında ki, həmin dövbədə könüllü dəstə yanında heç bir hava almışdır. Həqiqə hərbi xidmətdə sayılmıyor, heç bir. Və ki, o ki, ümumi Tahir komandoyu yaradı, mən sadəcə olaraq orada heç yenə deyəm, komandant olduğum barədə fikirləşmədim. Rəhim qazı ki, bu hüzurlu mənsibadə qazı çağırmışam ki, siz keçər profesional həvişin özünə bunun onun dəstəsində əsasən 777-də öz əsrində Əfqanistan döyüş təcrübəsi olanlar elçinin rəhbərliyi altında hərbi əməliyyatları artırır, hərbi əməliyyatları müdafiə bu prinsiplərini təşkil edir. Məqsəd bu olur. Yəni, mən orada komendant kimi bu rəsmi qaydada o olmayır. İndi bunlar bilməli, bəli, nəyisə alınır, olmaz, yox olunmaz. Müdafiə naziri, mən müdafiə naziri o bir təbərçilə yoldaş komendant keçər, acımız gələn deyil. Valla, indi onda deyim, Albəkirdə xoşum gələrsə, o vaxt vəzifə görməyən adamdır da, izin verəmədim. Amma heç o ağlayın, nə onu deyən olmayıbdır. Nə də mənlə xoşum gəlir, gəlməməsə, indi bir sürü şikayətlər ki, gələr vəzifədən çıxıb, o bir şey yoxdur, komendant. Sizin o dediniz ki, 14-16 Mart 92-ci da Tahir Əliyev əmirlərdir o. Tahir Əliyev. 076-079 sayılı əmirlər. O əmirlərdən xəbəriniz var idi? Verilən vaxt yəni demək istəyirəm, mən heç vaxt, sən o əmirdən verilən vaxt. Yox, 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 yenə deyəm ki, mən heç əmirdən xəbərim olmadı, asılı olmadı. Hansı ki, mənə şəxsən, rəhim qaz edir ki, hürmət edən könüllü dəstələrin komandirləri vardır. Həmin könüllü dəstələrin komandirlərini yığdım ki, burada hərbi nizam yararlanması və gedən əməliyyatların hərbi xarakteri daha çox meyli olması üçün elçinin komandirliyi, yəni elçinin rəhbərliyi altında hərbi əməliyyatlar aparılmasının da məqsədi bu yönəcəm. Hərbi ona görə də hal qərmadınız əmr haqqında. Mən əmr haqqında nazir təqdimindən sonra ki, baxdım ki, hansı əmrlər verilmiş. Onlar elçi verə bilər mi? Bəli. Deməli, elçi mühəmmət o siz vaxtı olaraq bu dəstələrin başında eləmişsiniz. Əmrlər müharibə olur. Əmr olunumu yalnız, qalxan əzbəri olmalı idiniz. Görmüşəm ki, gör, belə əmr olur. Mən deyim ki, tamam, bir olur. Yəni, mənim ona görə ki, onda doğru bizim hədislərin çox ehtiyacımız vardır və o könüllərin də elçinə tabi olmasının başqa şübhələri var. Həlim, hörmətli, işin gəlişində qeydar sualarını var, mənə bilə istəyirlərdiniz. Bəli, qor sualarını. Yəni, onda belə deyəndə, saat 2-dir, siz namazı hazırlamasında, bir saat kirayı deyəndə, həmin namazı arasına şöyə edəcəyiz. Əslində, çox zeynəm üçün ki, bax, istəmirəm ki, mən çox keçsin. Bax, 3-15 dəqiqə alınma qədər mən hər şey edirəm. Yox, bu rahat olsun şəkildə. Yaxşı, onu üçün ifadə edirik. Siz ifadənizdə göstərmişsiniz ki, 17 fevral, Gürcüstan, Mart 92-ci tarixdə müdafiə naziri təmin olunmuş. Siz müdafiə naziri təmin olunanda Qarabağda, deməli, o Şuşada komendant edilir, deyilmi? Siz bəs ifadənizdə göstərdiniz ki,
Ayın ikisində, sondakı, siz mülkü şəxs olu ola, mülkü şəxsiniz bir dəfə də olsun ordu sırağına çağırılmadan, xidmətli olmadan mülkü şəxsinizi müdafiə nazirə təyin edirlər. Siz 17 mart 92-ci zarfda müdafiə nazirə təyin olunana dək özünüzü mülkü şəxs hesab edirsiniz, yoxsa yox? Bəs o Azərbaycan Qarabağ dəstəsinin tərkibində əmirləşdirilib. Çıxınlıqlı dəstə eşəşən tərbisi demək deyil. Yəni, çıxınlıqlı müdafiə qalıyorsunuz, rol işləyir. Bir qayşıya, baxın, özünüzdə məsbaha deyilin, mən çıxınlıqlı dəstədə olacaq. Ona görə də eşəşən tərbisi ona bilmərəm. Eşəşən tərbisi deməliyiz. Amma hərbisiydiniz. Həqiqə hərbisi mədə çağırılmamışam. Hərbi an içməmişəm, eyni zamanda köylü dəstələrdə də hərbi an içindir. Ona qədər özünüzü mülkü şəxs edəcəklər. Mən özümü köylü dəstələ olanlara, nazir olanlara mülkü şəxs edəcəkmişəm. Köylü müdafiə dəstələrdir. Ayrı istəyirəm, bu qədər. Deyə bir dəstəm ki, mənə general vermişlər, hazır. Mənə götürməliyiz. Hazır. Bunun şahidlər var deyil. Mənə götürməliyiz. Hazır ki, gedəsi edir Eyranına, Teləyəlidir. Cavabları ki, mənim. Çox onda biz İslam döyürüz. Subardansiyalar olsa da İslam döyürüz. Alıb onu çıxırmış. Mənə nə fəxri doktor lazımdır, nə fəxri general. Bir insanın, hər ildə hər insanı yoxdur. İstedadlı hərbçinin ömrü boyu mübarizə aparıb çatdığı hərbi vəzifədir. Ola bilər Amerikanın, Fransanın, Finlandiyanın və digər bir çox inkişaf edilmiş ölkələrin müdafiə nazirləri mülki şəxs hərbində müdafiə nazirə ola bilər. Amma başqa vəcək həyiz olur. Sövbə bundan ki, ola biz başqadır. Ola deyilər birinci şəhər, siyasət olmadır. Ümumiyyi, əli-əli məqsədlərdir. Ağlarına gələn, kanyaklı qrup, ağlarına gələn, öz qəbərarı verirdilər, hər peşəçə rəbçilər də nizamnaməsi lazımdır. Bəli, bax, bu baxımda hamısını seçdik lazımdır. Bir 5-10 nəfər o 7 dağıtlı yox. 95 var peşəçə rəbçilər, əlləri cümlü qaldı, damarı yox, evləri yox. Onun üçün mənim müdafiə nazirim olduğu müddətdə bu müavinlərim gəlsin öz insaflarım. Öz çərçivəsində, səlahiyyətləri çərçivəsində tam müstəqil edilmişdir. Mən də göstərişdir. Ona görə mən mülki vətəndaş olaraq və hökmdə özürsünə fərmanda tutmuyorum. Mən yenə bir oxlar zamanladım o oradan bu əvrəmədə. Sonra da bir şey istəyir, darib bizə gəlir. Bilirsiniz, o ki, körməyin sonra görənlər də sizdən uzaq olsun. Onlara lazımdır. Fəxri tabirlik, fəxri doktor. Mən bilmem, fəxri doktor nədir? Ömründə bir saat mühazirə olmayıb, təhlil olduq olur. Yəni, diliş rəhmətli, diyaqlı gəlir, kişi döyülür. Bir dənə qəhrəman ana ordenindən başqa mısın? Aldı, çəxrin mi oldu? Mənə lazım yox. Bu istəyir. Siz ifadələrinizdə iş materialını istinad edirəm. Göstərmişsiniz ki, Prezidentin 10 fevral 92-ci tarixi, 3 sal əmri, yəni, onun vaxt azlığından icra etməyinə imkanınız olmayıb. Bilirsiniz, mən belə ifadə yoxdur. Yoxdur, hə? İfadəmi onda dəqiqləşir, nədən bilirsiniz bu arədə? Mən deyim ki, mən 10 fevral Prezidentin 3 sal əmrindən hazırsız, nəyisə mənə vəzifə verilsə, mən istintaq vaxtım, mənə deyilən sualda bilmişim ki, belə bir şey var. O müstəqdim mənə belə deyil, sualda sağlar. Əgər mən
ifadəmdə deymişəm də, okuyun bana. Mən ifadəmdə belə başlamışım. Mənim, siz, bu əmrin mənə elan edilə qədər bu əmrin mövcudluğuna qədər olmaz əmri. 10 fevral, 3 növrəli əmri. Bayaq, onu dedinizdə, mən sonra istintak dövründə demişəm, belə bir əmri var. O da nə qədərdir? Mənə elan edilmiş, kitab belə əmrinə iş görmək üçün əmri, asla əmri. Bir şuba belə bir şey varmış. İş materialındakı həmin faktor qayrılan, dəqiqləşdirilmək üçün ifadəsində göstərir ki, Respublika Silahlı Qüvvələri Ali Baş Komandanın 10.92 tarixli istişarə əmrini 4-cü bəndi, hansı sizə məsul şəxs vəzifəsi və orada olan silahlı dəstələrin xüsusi sənədi dəstədən başqa digərlərin sizə tabi edilməsi haqqında olan əmri bayaq hansı ki onu araşdırırdıq. Eyni zamanda 18.92 tarix 577 sayı fərman sizin komendant təmin olmağınız haqqında. Göstərimiz ki, onda birinci bəndinin tələblərinə əməl etməyə vaxt azlığından imkanım olmayıb. Bu sizin ifadənizdən. Mənim ifadəmdə orada nəzərdə tuta bilərək ancaq 577-dir. Yəni komendantlıq olmaqdır. Evet, çünki mən... Məsul şəxs olur. Mənim ifadəmdə tamamilə ayrıq. Yəni, özümü hissələyən şəraitini vermişəm və mən orada demişəm ki, siz bunu mənə inandınız, mən bundan xəbərim olmuyum. Xəbərim olmuyum ki, mən nədə baxmam. Bəli, o, ola bilər ki, o, əmr fərqdir ki, 577-ci ilə, 577-də də dərsə, o da bax məsələsidir. O ki, dolaşıq, ola bilər bu proqramlar var, bunu həyata keçirməkdən öndürür. Maddi təsaitlər və digər texnikal adamlıqlardır. Yəni siz bu komendantlıq haqqında 18 fevral tarixi fərmanə münasibətdə deyirsiniz ki, bəli, bunu demişəm. Eşitdim mən, mən onu indi ki, yox, icrasını vaxt azlığından başa çatıra bilməməyinizlə bağlı. İcrasını nəyi kanka? Hansı ki, komendant kimi? Ey, komendant sadım, mənim hissəsi olaq. Yox, mən nə dedim, yəni siz o... Olmaz, keçirilir. Və mən də dedim ki, bax, komendantın səlahiyyətini mən bu məsələni çox uzanmamaq üçün hörmətli sədrdən və hörmətli kollegiyadan xahiş edirəm ki, komendant səlahiyyəti nədir, onun əsasnaməsi, nizamnaməsi gəlsin, ondan sonra sual ətrafında danışılırsa, bu komendant məsələsi mən sizin verdiyi suala bir də cavab gəlir. Ona görə ki, komendantın səlahiyyəti bəzən bütün şəhərin fəaliyyəti komendanta danışılır. Və bu müəyyən hissələrdir. Sosial problemlər var, iqtisadi problemlər var, maliyyə problemlər var, hərbi problemlər var. İndi görək, gəlsinə görək Azərbaycan Respublikasının 92-ci ilin fevralın 18-də mənə hansı əsasnaməyə əsasən, hansı qanuna əsasən mən komendantı kimi fevraladı vəziyyət rayonu həyata keçirir. Mən sizə deyirəm ki, ifadənizdən statlı bu dediyiniz haqları araşdırmaq istəyirəm. Siz də deyirsiniz ki, bayaq dediniz ki, 10 fevral tarixli əmirdən mənim xəbərim olmuyor, məsul şəxs olmanız haqqında. Mən də deyirəm ki, iş materiallarında ifadəniz var, suala cavab verirsiniz ki, müstəntiqin sualına cavab verirsiniz ki, mən hər iki, həm əmrin, həm fərmanın icrasız qalması vaxt azlığından imkanım olmuyor. Bu da o deməkdir, mən sizin həm əmirdən, həm fərmandan xəbəriniz olub da, mən bunu aydınlaşdırmaq istəyirəm. Mən də deyirəm ki, məsələ bizim üçün bu sual aydınlaşdırılması lazım. Mən deyənlə siz deyən arasında çox böyük fərqdir. Çünki mənim ifadəmin həmin hissəsi oxunar, ondan sonra mən də cavab verir. Aydındır, aydındır. Burada bayaq göstərdiniz ki, 14 və 16 Mart tarixi, 92 tarixdə o hərbi hissələrin 777 sayı Elçin Mamedova tabi edilməsi haqqında əmrlərdən, Müdafiə Nazirinin əmrlərindən məlumatım olmuyor. Nazir işlərində xəbər tutmuşam deyirsiniz. Yenə ifadənizdə göstərmişsiniz ki, mən hər iki əmrin icrasız qaldığını bilirdim. 14-16 Mart 92-ci il tarixi 076-079 sayı əmrlərin icrasız qaldığı sizə məlum idi. İcrasız qaldığı? Bəli. Havaq mənim məlumdur. Sizdən soruşun, nə mənim? Niyə mən onu da o üçün soruşun? Orada soruşun, nə soruşun? Siz mənim ifadəmdə cümlənin müddədasını, xəbərini götürüb tamamilə əsası olmayan ifadələr işlədir. 14-də təzərindən 15-i Şuşada çıxmış, 16-ı belə nəmizdən 15-i də mənim sürümünə də xəbərim var. Hələ belədir.
Həm ona nədə xəbəriniz var? Qurdan var xəbəriniz olur. Evet, evet, axı, üçün mən əvvəla bu gəlir, əvvəl işim budur, 16-sındır. Hatta deyilən əmrdə, 15-də mən nədə xəbəriniz var? Mən sizə demirəm, siz ondan, mən gəlir, üçün qabaq, ya sonra məlumatı olur. Mənim hansı qadəmən istinad edirsiniz, xayiş edin, mənim qadəmən okunun, sonra mənə cəbəm, mən onsuz cavab verməyəcəm. Açıq, mənim qadəm var, okuyun da bax, bu qadəm, bu avlar, bu istəyir. Mən ondan sonra deyim ki, budur, budur. Çünki orada müəyyən məqamlar itirilir. Mən sizi qınam. Söhbət orada çıxıb, orada mən məsələ demişəm ki, mən bu əmirlər xəbərim olmadı. Elçi Məhməd oqud könüllərin dəstəsinə rəhbər təyinləmişəm. Ki, bu bir anlaşdı könüllü komandirlərə profesional hərbi kimi rəhbərdir. Yəni, mən naziri, hələ mən nazir deyirəm. Nədən mənim mən qabaq nazir olan şəxsin Elçi Məhməd oqud haqqında verdiyi əmirlər xəbərim olmadı. Mən istəmişəm ki, söhbəşi könüllü dəstələr Peşəşəm hərbçi tərəfindən qarabı olsun. Sizin nə vaxt həmin əmirdən bax konkret xəbəriniz olub? Mən şöyrəm müddətdir, mənim əmirdən xəbəriniz olub. Nə vaxt məlumatınız olub? Mən nazir işləyəndə əmirləri vaxtın təzahürəm. Nə vaxtın 17-sindən nazir olub? 10 gün sonra, 5 ay sonra. Mənim rüyadımda duyur, onu keçib durur. Hazır. Müdafiə naziri təyin olana qədər siz komendant olduğunuz müddət ərzində orada olan o könüllü dəstəklər, sizin Azərbaycan Qarabağ könüllü dəstəsindən, ümumiyyətlə o Şuşa zonasına, müdafiə naziri tərəfindən və digər o ailə vətəndaşlar tərəfindən silah, sursat, texnika yardımı gəlirdi mi? Xeyr. Təminat olurdu mu? Xeyr. Ancaq özümüz, öz gücümüzlə də tapışırdıq. Bizə müdafiə nazirindən həm də dövrdə ola bizim yanacaq, benzin yar. Bir də ərzaq humanitar yardım üçün əsasən gəlir Azərbaycanın başqa və müxtəlif rayonlarından. Onda belə vətənfərlər istəyir. Siz müdafiə naziri təyin olunandan sonra Şuşada olmuşsunuz? Xeyr. Heç vaxtda? Mən də bunun bir şey, 50 gün olur da, mən müdafiə naziri təyin olunandan Şuşada iş olunmaz. Olmaz. Bəs 30-cu aktiv tarixində əmr verilmişsiniz. Xatirinizdə əmr verilmişsiniz. Hansını? Elbrus Oluşovun ora göndərilməsi, 704 sali hərbi istənin, Qriqaranın Şuşaya göndərilməsi və orada olan bütün... Əmrin ilkini orada 0-136-22-sində 22 aprildə. Ondan sonra 30 aprildə, mən o 22 aprildə 4-cü Qriqada nəzər üzrəyim. Daimi yerindən köçürülsün, nasıl iştah orada yaradılsın və ondan sonra onun davamı olaraq o siz dediyiz 133-ci ildə hansı nömrəndiyisi, mən bilirəm nömrəndiyəsin, onu baxarım. 30 aprel tarixində? Bəli. Yəni, Elbrus Oluşov Şuşaya nə vaxt gedib? Elbrus Oluşov ayın 23-sində. 23-sində? Hər 23-sində orada olmalıydı, əmr əsas. Yəni, onun şəxsi heyəti, o briqada artıq? Briqada bəli orada olub, axşam saat 6-da, 18-dən Laçında Qaracan yaradı, fəaliyyətə başlamaq. Bəs siz orada olan o silahlı dəstələrin Elbrus Oluşova tabi edilməsi haqqında əmr nə vaxt verirsiniz? 30. 30 aprel. Bəli. Orada olan həmin o əmrin icrası ilə bağlı, o, yəni digər o hərbi hissə komandirlərinin Elbrus Oluşovun əmrlərinə tabi olub olmaması, icra etməsi barədə bir xəbəriniz, məlumatınız var idi mi? Mən bir dəfə telefonla mənə zəng edirəm. İcra başçı Bəhmanov kabinetindən ki, burada müşavirə gedir, icrası Mən də telefonum, ki, bəs burada komandirlər, könüllü komandirlər biraz narazılığı var. Mən aldım, hələ onda elçin dedir, şey, elçin komandirliydi. Mən də sözsüz həmin adıma qabul edim. Amma onların konkret hallarda istər elçin Məhmədi var və ondan sonra istərsə də komandir briqada oruc olar, tabut olmalar onları haqqında mənə heç bir darisiyyə telefonogramla və şifrogramla gəlmir. O gəlir əvvəl əməliyyat idarəsində, əməliyyat idarəsində baş görəcək və bu prosesində gəlmir. Cinayət işində də elə bir dənə rəsmi sənəd yoxdur. Əgər varsa, bunu göstərir.
Rus soruşunun özü tərəfindən sizlə telefon əlaqəsini deyək, ya sizinlə onunla danışmağızı mı deyək, elə bir fakt məlum olur, məruz edilmişsə ki, bəs burada mənə tabi olurlar. Xeyr, elə o mənə o tipdə məruz eləmədim. Hansı forma deyilir? Vaxtdaşın bütün bir qadr komandirləri ilə telefonun özüm, öz təşəbbüsümdən və olan da mühazirə üçün vaxtlıqdır. Amma həmin halda mənə ait yetkisi o zəng edir. O zəngə də yəni güzəl sözləri danışdım. Ona qədər o mənə zəng edir ki, konkret sizin dediyiniz xüsusat barədə deyir ki, plan kəs, plan kəs, plan kəs, plan kəs, mənə tabi olur. Özdə o təhsil onu mənə telefonla deməli yox, o boş deyil. İntizam nizamın arasına görə, döyüş nizamın arasına görə və komandir bir qadar olaraq gündəlik vəziyyət haqqında danışmaya yazıb əməliyyat idarəsində yollamaq. Və ondan da əlavə geniş, daha doğrusu, çevir bir vəziyyət olandı, təcil iş proqramına, idrə proqramına göndərmək. Biz iş materiallarında, 38-ci ciltdə, siz müqəssir kimi ifadə verəndə, orada göstərmişsiniz ki, yəni orada olan hərbi hissələrimiz Elbrus Orucova, yəni 30 aprel tarixi əmrin icra olunmaması ilə bağlı, yəni o komandirlərin buna tabi olmaması ilə bağlı, sizə Elbrus Orucovun öz tərəfindən dəfələrlə məlumat verilmişdir. Onlar oxuyarsın, toxar. Oxumazam, mən elə 38 cilt iş vərəqə... Sizin o təxəyyüzün məhsuluna mən cavab vermək kimi yoxdur. Siz sadəcə olaraq onu orada nə isə işitmişsiniz, onu da onun öz istəyinizə uyğunlaşdırıb o sualı mənə verir. Oxuyun mənim ifadəmə deyə çünki bu araşdırmaqdır. Baş tutun. Elbrus Orucov. Dəfələr başlayan soruların bəzilərində dəfələrlə mənə çünki bunlar mənə da lazım deyil. Burada mən qərəzçilik ya da kəmsalatlıq olan ikisindən bir sual verir sizə, suala cavab olaraq bildirmişsiniz ki, Elbrus Orucov Şuşaya gedəndən sonra mənə və Müdafiə Nazirliyinə orada olan hərbi hissə komandirlərinin ona tabi olmamasının əmr və göstərişlərini yerinə yetirməmələri barədə məlumatlar verirlər. Lakin o çıxılmaz, lakin siz o dövrki ictimai-siyasi vəziyyətə görə çarəsiz qalmışsınız. Və vəziyyətdən çıxış yolu taparaq ancaq həmin hərbi hissə komandirinə telefondan xahiş edilsin ki, Elbrus Orucov onu tabi olsunlar. Yenə həmin o icra komandirinin icra başçısının qabında gedən müşavirə məsələsindir. Bəli, bu mənə zəng elədi, Nizami Bəyhanov dedi. Biz yürüyüşüb, mən telefonu aldım və həm mən telefon danışırım, Qəracaq rəisi, Rövşən Əkbərovun insanlarından mən əmr verdim ki, brigada komandirinə sözsüz əmr verəndə tabi olunur. Bəs tabi olunur. Konkretləşdir. Orada olan hərbi hissələrin Elbrus Orucova tabi olub olmamaları var da, məlumatınız vardır yoxsa yox? Mənim tam o keçib, mən cəmiyyət deyirəm ki, mənə
gecanı telefon zəngi gəldi və mən də telefonda belə mənim məqam edir ki, həmin komandirlər də o icra başçının qabiliyyətində idi. Və mən onlara telefonla əmr verdim ki, rəsmi hüquqi şəxs kimi bu komandir tabi olmaz əmrlərdir. Ancaq bir dəfə olur da bu hal. Bəli. Və ondan sonra siz elə hesab ediniz ki, sizin bu əmriniz icra olundu və onlar ona tabi oldu. Bəli, ondan sonra mənə yazılı davetçiliyə başqa şeylər gəlmirsə, mən müdafiə naziri kimi təhsil bir işlə məşğul deyil. Müdafiə nazirinin həmin dövrdə və ümumiyyət naziri kimi qabrın məsələlər var. Sonra mən, əgər olan hansını siz deyək ki, mən bir telefonu işləyəm, onunla məşğul olmalıyımsə, onda niyə əməliyyat idarəsi burada var, niyə baş qərəcək var, niyə başqa bir cədvələr var? Mən çıxı bir dənə bir qadrinin məşğul deyilim ki, Rus hərbiçiləri buradan çıxma qərəbəsində idi və hər tərəfdə təxribat gedir. Bizim əmlaklarımız dağılır. Bəs problem məsələlərinin məşğulları. Yox, sizdə belə bir nazir kimi, belə bir qanətə gəldim ki, siz o deyəndən sonra telefondan artıq onlar ona tabi oldular. Mənə müraciət olundan sonra mən əmr verdim və komanda bir qadada ondan sonra başqa bir zəng və yaxud da telefonogram aldım. Və məndə də o əmin yarandı ki, mənim işlər qaydasını. Siz nazir təyin olunandan sonra, mən bu məsələlər qarşıcım bir də, yəni o tarixlərlə ağzıcı bu gözləmək üçün bir də. 19 aprel 92-ci tarixli 691 sarı sərəncam. Bilirsiniz bu nədən bəhs edir? Bəli, prezident və... Nədən bəhs edir sənin sərəncamda? Prezident də öldü ki, qərargah yaradılsın, gücləndirilsin. Nə məqsədə? Nə məqsədə? Müdafiə məqsədə. Aradan. Onu açıqlığında xarş edən məhkəmiyə, o sərəncamın tələbləri açıqlığı məhkəmiyə. Sərəncam güləcələr mənim yadırlığı sərəncam mahalli. Məzmunum. Ağdamda və digər bölgələrdə müdafiə, siyasi, sosial vəziyyəti düzəlmək və işğal təhlükəsini aradan qaldırmaqdan ötür bu tədbirlər görür. Və o tədbirlər varlığı müvafiq olaraq, Gələcək rəisinin direktivi növrədə mənim 0-136 növrəyə əmrimə əsasən hələ ondan da əvvəl bölgələrə nazirliyi rəhbərliyi gedir profesional hərbiçilər. Həmin müddətə qədər qeyd edirəm ki, Müdafiə Nazirinin mövzusu olduğu dövrdə həmin müddətə qədər heç bir döyüş bölgəsində konkret hərbiçilərdən ibarət heyət çəkməyib və onlar vəziyyətə özəlib mənim məruzələdir və ondan sonra da həmin briqadaların təkcə şükürlaşımda yox, digərlərindən üzrə həmin briqadaların yaranması. Bax, həmin o tarixli sərəncamda oradakı o vəziyyəti nəzərə alır prezident, orada Qərargahın Ağdam şəhərini, Qərargahın yaradılması var, sərəncam görür. Sərəncamın icrasına tapşırılmışdı. Sərəncam belədən Ağdamda briqada yaradılır. Qulaqsızda. Yəni, sərəncamla yaradılmamış ki, orada briqada. Yəni, orada Qərargah yaradılsın. Briqadan Qərargah olur, olur. Nə gələcək? Şimdi siz oğlumdan deyim ki, onu nə gələcək? Mən deyim də, mətin belədir ki, silahlı qüvvələrə vahid rəhbərliyi yaratmaq məqsədilə, silahlı qüvvələrə vahid rəhbərliyi yaratmaq məqsədilə, Ağdam şəhərində müdafiə xarakterində hərbi əməliyyatları nəzarət edən qərargah təşkil etmək. Tamamdır, doğrudur. Ona qədər də həmin bir qada yoxdur. Biz də nəzərə aldıq ki, həmin qərargah bir qada tipli olsun və bir qada da bütün Ağdam Ərdam Əhadiliyyət Ərazi olan könüllü dəstələrə rəhbər, əvvəl komandanlığı ödəsin. Yəni siz o sizi atlıq tarifləyir. Əgər siz nəzarət, yox, orası, mən sualımın şimdi cavabını ikinci səhvəyir. Əgər siz hesab edirsinizsiniz ki, prezidentin o sərəncamı ilə mən orada yerləşən həm daxili qoşulların, həm digər güc strukturlarının bircə qərarcağını yaratmalı edincə, o sərəncamdan uçur. Mən bunu yaratmaq səlahiyyətində yoxdur. Mənim səlahiyyətində yoxdur. Demək ki, daxili qoşunlar ya sərhəd qoşunlar ya başqa qoşunlar. Və nə? Onu siz müdafiə nazirsiniz. Mən də müdafiə nazirsiniz. Prezident də həmin sərəncamı verir. Bəli. Ki orada vahid rəhbərliyi, vahid komandanlığı və məhzədə dəşirilmiş qaydada bir dəfədə. Bir də qulaq, siz deriz mən qulaqsında. Yəni vahid komandanlığı, vahid idarə etməni yaratmaq məqsəd ilə, əməliyyatlara vahid rəhbəri olmaq məqsəd ilə Ağdam şəhəri, Şuşada yox ha. Başında yox, Ağdamda. Qərargah yaradılsın.
Yalnız siz de bir müdafiə nazir kimi və uzun müddət o döyüş təhlükəli bir şəxs kimi bilirsiniz ki, 4 saat briqadanın 30 aprelə yaradılması nə deməli Şuşada? Və Şuşada olan silahlı hərbi dəstələr mi deyək, o hərbi könlü dəstələr mi deyək, onların Elbrus Rozova tarifi olması nə deməli? Amma 19 aprel tarixində Ağdam şəhərində Qaracahan yaradılması, bu başqa şeydir. Yox, sadəcə olaraq siz Rusiyadan yenisini lakin bütün əraziləri əhatə eləyə briqadalar yaradır. O briqadan biri də həmin sərəncəmə əsasən yaradır bir adamdır. Mən istəyirəm, prezidentin həmin sərəncamı, sürəti məndə var. Bu üç gündə olmuş bir sərəncamdır. Əgər icazə verirsinizsə, bu sərəncamı elan edək. Buyursun. Eləsin sizə, yanınıza sağlayalım sərəncamı. İcazə verirək, buyursun. Распоряжение президента Азербайджанской Республики о деятельности Министерства обороны Азербайджанской Республики. В связи с резким обострением обстановки на горной части Карабаха, активизацией подрывных акций армянских вооруженных формирований вдоль всей армяно-азербайджанской границы и с учетом имеющихся сведений о вынашивании армянской стороной агрессивных намерений ко дню геноцида армян 24 апреля постановляет. Первое. Министерство обороны Казир РГ в кратчайший срок развернуть в Агдаме штаб по руководству военными оборонительными операциями, возложив на него координацию всей работы по обеспечению безопасности населения Шушинского, Кельбаджарского, Кедабекского, Физулинского, Лачинского, Кубатлинского, Зангеланского, Джабраевского, Казахского, Таузского и других приграничных районов Карабаха и всей республики. Второе. Руководство Министерства обороны Азербайджанской республики обеспечит непосредственное управление деятельностью штаба, определив своих представителей, перечисленных в пункте 1 настоящего распоряжения районов республики. Чрезвычайному полномочному представителю президента Азербайджанской республики Уручеву А.С. оказывает необходимое содействие штабу Министерства обороны в выполнении возложенных на него задач, координации деятельности глав исполнительной власти по обеспечению безопасности населения приграничных районов республики. Четвертое. Главам исполнительной власти усилить разъяснительную работу среди населения по предупреждению распространения панических слухов, факты восстановления мест постоянного жительства, уделять особое внимание социально-бытовым вопросам, обеспечение продуктов и питания воинских подразделений Министерства обороны и Министерства внутренних дел Азербайджанской Республики. Пятое. Министерство обороны Азербайджанской Республики безоговорочно согласовывалось все планируемые мероприятия и операции с Государственным комитетом обороны, осуществляющим полномочия президента Азербайджанской Республики, председателя Верховного Совета Азербайджанской Республики Эргук Мамедов, Баку 19 апреля. Cavab verin. Buyurun. Həmin prezidentin sərəncamına müvafiq olaraq ...19 aprel 1993 tarixində 4297 nömrəli direktiv verir Müdafiə Nazirliyinin baş qərargahı. Cinayət işinə sənəd kimi də daxil edilir. Yuxarıda qeyd etdiyi İdafə Nazirliyinin baş qərargahının verdiyi həm əmr və direktivlərlə böhranlı vəziyyətlər tezliklə çıxıb müdafiə imkanlarını genişləndirmək üçün konkret tədbirlər quranı bu tədbirləri göstərilən müddətdə həyata keçirilməsi üçün məsuliyyət başlayan nazirliyin idarələri və vəzifəli şəxsləri aidiyyət göstərdi. Müdafiə Nazirliyi 22 aprel 1992-ci il tarixli 0136 nömrəli CİB 14-də əmrinə yerinə yetirmək üçün baş qərargahın verdiyi bir qadrı komandirov
1, 2, 3, 4 отдельные мотации рекламных бригады, отдельные бригады осуществить передислокации штабов и подразделений, обеспечение задачи организовать систему для обороны, объединение всех разрозненных формирований, территориальных подразделений, самообороны, подведение командования, организовать разведку противника. Цель устойчивого организованного руководства имеет командование. Мен burada demeli o bilen kişi gördü. Artilleri batasını kovu brigada filan yerde bir bir harda olan hamısı hemen direktörü esasen yani prezidentin gösteriş esasen hem brigada vahid kamandanlık ve her bir nezareti düzenlemekten ötürü mümkün olarak yaratılır. Şimdi ne kadar o temin olduk meselesini o direktörü veren bağlı başkamandan o direktörün dalınca da onları yerine getirmekten ötürü lazım olan maddi ve tekniki teminattan teminlemeniz lazımdır. Bizde olan imkanlar dahilinde hemen dönemde prezidentin ağlı başkanından direktlerine derhal reaksiye edilir. 19'unda başlayacak dersin müvafık olarak buna müvafık olarak dediğim 43-97 Drop 97 direktif verilir. Yenisinde de ben her bir yani bu dediğiniz emirleri de siz vermişsiniz. Hemen o Serencan'ın icrasına bağlı. Evet. Ne diyorsunuz? Evet. Ben de derim ki, ben şimdi ilan oldu hemen Serencan'da bu karargahın Ağdam şehrinde yazılmasını izledim. Yani, o karargahın dağını okuyun demen yaşlı olur aslında. Ondan sonra bu karargahı Ağdam'da yok, o millet İsmail Şehrin'i de okuyun. Eğer şimdi onu tutmamışsınız. Siz nize başa çıkıyorsunuz onu? Ben başa düşmüyorum ve düşürüyorum. O değişiyor hem Ağustos'a ve Obrin erazilerine. Allah'ım kovulur, düşürürler. Siz sadece bu mahiyetleri gözünüz geçirin. Bir adamdan söhbet çekmiyorum. Ya. O şahs anlatan güzel aşamadı. Peki minister su abadını. Ne demek? Министерству обороны в кратчайший срок развернуть в городе Агдаме штаб по руководству военными оборонительными операциями, возложив на него, то есть на штаб, который находится в Агдаме, всей работы по обеспечению безопасности населения этих районов, которые представляют. Да. То есть это единый штаб по руководству обороны всех этих районов. Дальше, дальше, дальше. А мы бенд он нам тарим. Бу биринчи бенддери бурда да тутар. Биринчи, үчүнчү бенд бурда. Руководство Министерства обороны Азербайджанской Республики обеспечит непосредственное управление деятельностью штаба, определив своих представителей в перечисленных пункте 1 настоящего распоряжения районных республик. Йо, бурда сөйбет дедир ки, бу карарчах яралынылыр Агданда, həmin rayonların müdafiəsini təşkil edirlər. Demək, burada gedir Şuşa, Kəlbəcərgədə və ya Füzuli, Laçın, Qubadlı, Zəngilan, Cəbrayı, Qazax, Tovuz və o birisi Sərhədyanı rayonda. Və digər Sərhədyanı rayonda. Və Müdafiə Nazirliyi Ağdam şəhərində qərargahı yaratmaqla yanaşır. İkinci bəndində göstərir ki, Müdafiə Nazirliyi öz nümayəndələrini bu Sərəncamın yerinə getirilməsi üçün nümayəndələrini həmin rayonlarda təşkil etməlidir. Nümayəndələrini qərargahlarına söhbət getirir. Ancaq nümayəndələrini söhbət edir. Aynen. Siz bu Sərəncamın əcəbətlər gələmişsiniz. Mən bu Sərəncamı dedim, qabul edəmişəm. Amma sadəcə var, həmin bizim ya Ağdamın, ya başqa yerində bir qərargahlarında digərlərini əhatə edib, yəni o deyilən şərtləri əməl eləməkdədir. Nə bizim peşəkar hərbiçilik ehtiyatımız vardır. Yəni, nazirin strukturu bu barədə çıxa vermədik. Ona görə Ağdam briqadası, soldan fizyoli briqadası ilə, sağdan tətər briqadası ilə qarşılıqlı əlaqələr yaradır və öz əməliyyatlarını uzlaşdıraraq müdafiə nazirinə verilmiş qərarlar, yeni əmrlər yerinə və eyni zamanda Şuşası, Ağdamın Şuşanın əlaqəsi Ağdamdakı qərərcə Şuşanı idarə eləməkdən ötürü düz 500 km yol getməlidir.
deyir, siz nəyiniz bu qəbul edilməyinizdən və yəni, başa düşünməyinizdən asıl olmayaraq, bu sərəncamın icrası ilə alaqədər birinci yəni salıqlıqla aldanla siz yaratınız, yazıq alınız. Aldanla buna müvafiq olaraq həmin gündə ona kimi ümumiyyətlə aldan da, yəni Müdafiə Nazirliyi hələ çöktü bu özəkdir, vahid Müdafiə Nazirliyinin sisteminə cavab verə biləcək qərəcək yaranmamış. Və biz də onu yaratdıq. Aldanda da bir qadə şəkilində, Füzulidə də bir qadə şəkilində və onu da vahid rəhbərliyi ancaq baş qərəcək verir. Baş qərəcəkın da nümayənlərə o vahid nümayənləri komitet sənətlərinə hansı yoldur. Müdafiə Nazirliyinin bir rəsmi Allah o harbi vaxtda staqda nümayənləsi üçün. Məsələn, mən də istəyirəm. Yəni, mən elə bilirəm ki, biz sualı konkret qoyduq və həm qaçıda o sualı cavabı belə verdi ki, bəli, bəli. Yəni, siz də deyiniz ki, siz... Ayrı-ayrı rayonlarda briqad yaradınız, deyir mi? Amma bu sərəncamda sizdən o tələb olunmurdu. Bu sərəncamdan sizdən nə tələb olunduğu aydınlı sizə. Niyə bu sərəncamı o vermədiyi qoyduğu qaçıda işə getirdiniz? Bəli. Həm sərəncamı olduğu şəkildə həyata keçirmək həm məqsədə uyğunluğunda, həm imkan daxilindədir. İmkan daxilindədir ki, ona görə ki, həmin dövrdə Müdafiə Nazirliyi ancaq heyəti baxımından deyirəm, peşəkə heyəti baxımından 20-22% təşkil olunmamış. Məqsədə uyğun deyil deyirsiniz, hə? Bəli. Məqsədə uyğun deyil deyirsiniz. Məqsədə uyğun deyil deyirsiniz, nə imkanınız yox olur, nə də? Ağdam şəhərindən bütün bilən ərazini vahid qərəcəkdən idarə edilmək üçün bizim imkanımız yoxdur. Yox, maddi imkanınız yoxdur, başqa şey. Bəli. Texniki imkanınız yoxdur, başqa şey. Bəli. Sərəncam məqsədə uyğun deyil, başqa şey. Xeyr, həmin sərəncama müvafiq olaraq həmin dövrdə biz gücümüz daxilində yaratdığımız bir qadalar olduq və bir qadalarında vahid komandanlıq o şey, başqalanmış komandanlıq var. Bunun məqsədə uyğun olmaması. Bəli. Bu sərəncamın icrasının məqsədə uyğun olmaması və icra etmək imkanınızın olmaması var da. Prezidentə bildirmişdiniz. Bəli, mən prezidentə dedim ki, siz sərəncamda müvafiq olaraq biz yaratdıq briqada. Çünki prezident... Siz deyirsiniz ki, mən belə başa düşürəm də, həm məqsədə uyğundur, həm texniki və maddi imkanınız yox idi bunu yaratmağa. Məqsədə uyğunluğuna görə deyirik ki, məqsəd bu vaxtlanan ki, imkanlar reallaşdır. Əgər real imkanı yoxsa, mən yalanını nəyə yaratmalıyım? Mən deyirəm ki, bunun belə olması haqqında, bu məhkəmə dediniz bu fikri, siz Yaqub Məhəmmədova çatdırdınız. Bəli. Nə dedi sizə? Mən onun sərəncamına müvafiq yaranan o direktivi dediyim ki, o 9-unda verilən baş qərarcaqlıqda, bir də mənim özümün 136 ömrə əvvəlinin Bəli iş materiallarında Yaqub Məhəmmədovun növbəti bir sərəncamı var. 5 may 92-ci tarixində. 5 may sərəncamı sadəcə 722 sayılə. 5 may sərəncamı əvvələ mənə işgəri çatmayıb, 5-də mən Moskvada olmuşum. 6-sında gedib və 7-sində də hərəkət var bir şey ki, başladı Şuşalaşın əməliyyatı, sərəncam icrası yox. Ümumiyyətlə, şu sərəncam mənə çatmayan onun mənə sərəncamına xəbərim olmuyor. Xəbəriniz olmaq, amma həmin sərəncam... Sadəcə bir əvvələ mən ifadəmdə də etmişəm, mən 5-də Moskvada olmuşum. Demirsiniz. Və mən MDB-də çalışıyım. Bilirəm, demirsiniz, hələ ona gələcək də. Yəni, mən demək istəyirəm, siz deyirsiniz ki, bu sərəncamdan sizin xəbəriniz olmuyor, 5-i maydan. 5-i maydan sadəcə olaraq, həm mənim xəbərim olmuyor, həm qərəcəmdə xəbər olursa, onu icra eləmək üçün vaxt müddəti qaldı. O sərəncamda nə tələb olurdu nazirdə? Yəni sizdən. Laçın şəhidində tam məhmətli yadırlarında var, lazımsa oxuyun. Məndə də olur. Buyurun. Şuşa şəhərinin həmin birinci sərəncamın, yəni 19 aprel sərəncamının icrasız qaldığını nəzərə alaraq, eyni zamanda Şuşanın müdafiəsini möhkəmləndirmək məqsədi ilə Respublikanın təhlükəli olmayan rayonlarında mövcud olan silahlı qüvvə və hərbi texnikanın bütövlükdə Şuşaya cəmləşdirilməsi tələb olur. Bax, budur sərəncamın tələbi. O sərəncamı bizim Respublikanın həmin bölümündə, kənarda Müdafiə Nazirliyi xabiciliyində olan texnikamız yoxdur. Yəni, siz deyirsiniz, Şuşadan başqa, digər rayonlarda, özünüz deyirsiniz ki, 22 apreldə ayrı-ayrı yerlərdə rayonlarda briqada yaratmışsınız. Yaratmışıq, o yararsız, qəribə, çox məndiqlə, yaratmışıq briqadaların heç birini ştat üzrə, nə silah üzrə,
ne sülsuatı, ne zirehizliği inkas olmuyor. Mevcut olan bir kuvvet, canlı kuvvet, evet. İnkas sülsuat var mı müeyyen eder? Var evet. Size de talep olunur ki, şuradaki vaziyet gergindir. Çünkü iş makinesi tanış olmuşsunuz ha. Milli Tehlikesiz Nazirliği ve diğer teşkilatlar, defelerle hem Müdafiye Nazirliğine size, Milli Tehlikesiz Nazirliğine, devlet başçısına məlumatlar gönderirler, nəxri məlumatlar ki, bak bu hərəkətler burada baş verir, düşmən tərəfi, elə deyil mi? Canlanması, teorik olan cənləşdirilməsi, bəlaqlı xocalı hadisindən sonra bu geldi, bu geldi. Və burada nəzərə alaraq sizden bu tələb olunur. Ki digər rayonlardan o texnikanı, canlı qurbanı gətirib Şuşaya cəmləşdirilməsi Şuşanı müdafiə etmək məqsədi də. Şuşada da siz özünüz də yadınız iddianamədə də təsdiq edirsiniz Şuşanı müdafiə olunması üçün məqsədi. Kifayətdir canlı qurbanı, texnika, hadislarla var. Şimdi onlar aşık olmayarak... Sizin eğer dikkat edin, ayın beşinde oraya silahta gönderdi, süsatta gönderdi. Yok, kulaksız ben gönderdim size. Ben Sərəncamın metninden ve onun icrasından danışacağım. Yani siz ayrıca ondan kenar neyle misiniz? Kim neyle? Onu koyan kenara. Ben anlamadım, kenar neyle? Ben size diyorum ki, bu Sərəncamla sizden bu tərəf olur. Ki diğer regionlarda olan canlı qurbanı, texnikanı Şuşaya cəmləşdirsin. Şuşanın müdafiəsinin ölkələrində məqsədi ilə. Etmişsiniz bunu? Bəli. Ha, neyle misiniz? Ola... Hansı rayonlardan hansı silahlı qurbanları çıxarıb o cəmləşdirmişsiniz? Hansı rayonlardan hansı texnikanı ola getirmişsiniz? Müəyyən hissələr Bərdə ətrafında götürülür. Hakimi konkretləşdirir də, hansı hərbi hissə, komandiri kim göndərmişəm, ola falan hərbi. Bu halda bir əlbər yanında dövrülür, bax deyərək, ikincisi də müdafiə nazirinin öz imkanı daxilində olan nə varsa onu göndərir. Bilmiş, siz, bana kulaq az, konkretləşdirir, değil mi siz konkret danışaq? Siz 5 Mart sərəncamından əvvəla deyirsiniz ki, haberim yoxdur. İkinci bu zədən deyirsiniz ki, mən onun içində elə bura qüvvələr göndərir. İkinci, əgər elə olubsa, deməli, icra etməmişsiniz. Yox, Moskvada olunur, eşitməmişsinizsə, icra etməmişsiniz, xəbəriniz olmuyor. Və əgər siz deyən ki, bu əmrin icrasını, sərəncamın icrasıyla bağlı, ola siz imkanınız dairəsində, bacardığınız qədər canlı qüvvət yanıza göndərmişsinizsə, deməli, onda sərəncamı ilə yox, belə icra etmişsiniz. İndi bunu eləmişsiniz, eləməmişsiniz icra, sərəncamı. Həmin sərəncamı, dediyim kimi, Moskvada olunmuş, həmin Ama o sərəncamlarımızın görməyindən asılı olub olmadan həmin müddətdə Şuşanın müdafiəsi üçün bütün imkanlarımızı istifadə eləmişim. Bu sərəncamın icrasını bak, konkret deyin, hər yox tarafından. Sərəncamın mən görmüşüm. Sərəncamın məqsədi, nəticəsini icra eləmişsinizmi? Beşim var. Beşim var tabi. Beşim ben, bir şey takvata alacağım. Altında da, altında da akşam kaydıracağım. Altısı seher kaydıracağım. Onu ben belki de başa düşündüm ki, siz bu sərəncam verilendə Azərbaycanda olmadığınız üçün, ha? Öyle değil mi siz? Ona göre sizin bu əlinizden sərəncamdan məlumatınız olmuyor ve icra etmemişsiniz. Ben, hey, o öyle, ben onu kabul edemiyorum. Onun için ben yok olursa, benim adımlarım vardı. Başkaracağım. Yeter yani. İcra oldu. Niye onun təkcə məndən orada başqası əyləşdirdi, ondan soruşacaq adını da. Mağabeyi əyləşdirdi. Orada mən heç kimisə bura salmaq söz istəmirəm, amma onun vaxtında soruşmadım, soruşmadım. Mən bugün çıxanda qoyacaq. Mən bugün baxanda qoyacaq. O sərəncam, qərargaha yaxın dağılır, hava dağılır, sərəncada bir vaxt iş görülmüşdür. Bu saat mənim bir arvası da, onun hansı şəkildə görülməsi, mən bir arvada da yox. Tadınca aydın. Ama deyirsiniz ki, sizin Bakıda, Azərbaycanda olup olmamağınızdan asılı olmayarak bu sənəncə mücrə olunmalıydı. Biz təsəvvür edin, bizdən Azərbaycanda yox. Dövlət işliyi. Mən sizdən soruşam. Mən de sizdən soruşam. Olunmalıydı. Sizdən soruşam. Mənə fikrin cavabınızı başa düşmək lazımdır. Mən de sizi başa düşürüm, siz de mənə başa düşürüm. Mən gelmişim, elə deyil mi? Nazirin fəaliyyətdən qalmayıb ki. Təbii. Sorun demezdi nazirinde, bütün sistemimizde, öyle olmalı, öyle de olur. Şimdi ben de soruşsam, onda öyle olmalıysa, bu sərəncam, sizin burada olmamanızdan aslı olmayan, icra olunur mu? Yani, olunursa deyin, haradan, hansı bölgeden, hansı hərbisi, hansı texnikalar getirilip, verilip, bu çocuğun sərəncamını şurada. Bölgeler şifarı değil, həmin bölgelerde, yine size təşkilat edelim ki, texnika çarpmak imkanımız yoktur. Yoktur çok da texnikamız bizim onlardan ki, götürüp başka yere kadar. Ben, size bir misal, hala bu yunaydı, kifayet kadar tehnikamızı okulanda, Qarlaqdan bir tehnikamızı, Cədəbəy tərəfatmasına əməliyyat atlar. Bütün əhali yığıldı,
karşısında çarşı koymadı. O dövrü de öyle. Rayondan derdi de çarşı vardı. Bir tane içine derdi olan çarşı vardı. Ben size real olarak danışacağım. Siz ama diyeceksiniz ki bu büyük bir bürokratik sistem. Hayır, onu çarpmak mümkün değil. Prezidentin serencamı var dedi ya. Prezidentin serencamı var mı? Prezident meclisinde onun diyalogda danışar. Ama siz diyorsunuz ki o vakti vaziyette onu edeme mümkün değil. Mümkün değil. Mümkün olmaz mı? Ben. Birader, Binali Kapoğlu ne aracılığında bu sualın bir işe cevabı olabilir. Mesela ben de bir vakti yaşam. Ben de bir kumbulda bir şey verirdim. Ne olacak? Ben başın ağzına bacana olmuşsa, senin canına kadar olmuşsa, sonra altıdan nasıl geldiğini, ben dediler ki, mağdur etmeyi, karabiyatçısını, devletin de bir sarıncan yapı oldu. İlk yapı icra edip, icra edilmiş. İcra edip, oradan işler edilmiş. İcra edilmiş, sebeplerle uygun bir çalışmalı, vaktanlar. Size kadar. Şimdi, ben orada oldum, geldim, bile bir sarıncan hakkında ne menemen mermak verildi. Ne meyanın gözünü gördüm. İstintakta bir de baktım ki sen de öncelikleri bir sene cevabı vardı. Ona göre bir olma ki ben karar veriyorum. O da bir çatırda. Şimdi ona göre de devlet hepsini konkret için göre. Bu serencihan işte olup yoksa yok. Bilgiye göre her yere soruyor. Yok diyende de cevabı verir. Her diyende de cevabı verir. Desek ki yok, onu göstermek istiyorlar. Ne için cevabını sağlayacak? Ağrı başkomandan ve sen ince inşaat gösteriş verir. Şimdi eğer sorumlusu ama kongreste ne mermi? Siz değil, siz siz. Yani ya mavi bir yaşı sizin yerinde kalmışsa, çok sağlayın aşılar, siz girerler, o da olmuyorlar. Sizi buradan hazır edilmek kim evez edilirdi? Bunlar ne yaşıyor? Ona göre de bu cevaplara uygun olarak her sizde 3-4 cümleli cevap var. Kongres cevaplarına mavi gelecek, devlet kapısının sualını da marakını istendi ile çoğaldı. Evet. Gördün mü? Evet. Buyurun. Hangi öyle? Bu ödüne bırakmamı çok sorma cevabı almamış adamı alacak. Ben öyle bir sorunlu dolabını vermemiş ben de onları açacağım. Mesela buyurun. Ben yine yaşadım yine. Sual verirsin. O Serhat Can'la ne haber tuttun? Serhat Can'la ben her müddette haber tuttum. Yani böyle basar efendim, hangi güne de? Beşinden. Beşinden. Şu anın... Şu anın neler? Merhabatın zor. Merhabatın olur. Ne var merhabatın olur ki prezidentliğin bizim de Sabahattin Cevi'nin şahsi diğer bir sene canlı var. Ayın 9'undan sonra çok şey... Maydan sonra. Ben İlginç gibi bir sene canlı oldu. Sonra farkındayım ki, herhalde prezidentin de bize karşı gördüler. İnşaat cümleti başlıdır. Bu serencam ne yerine kaldı, ne de kaldı onu? O serencam da şu borçlu değilmişti. O serencam oldu. Ondan sonra onsuz da o şanla kasıtlı olan vaziyetle ne var böyle? Ne için başka rayonu var? Elave, hiç evvelden bizde nezerde tutulmayan silah, tutsak ve zireh değil. Alıp şu vakit istihbaratı gönderdim. Bizde 2-3-4 tane yok. Serencamdan sonra? Böyle. Ayın 9'undan. Serencamdan sonra? Şuşa işgal olandan sonra. Bu hiç. Sizin aralarında 9'undan sonra? Evet, evet. Şuşa'nın müdafiyesinden bağlı verilirse bu işgale kadar olur. Ben 5-9'u arasında. Şuşa'nın işgalında dede. Bu Serencam verdi. Serencam verdi. Şuşa'nın müdafiye etmen meksediler. Daha Şuşa işgal olandan sonra. Hansızı da böyle söhbet ederler. Bu 4-5 günde yani 5-9'u arasında. 5'indeki günler şeklinde. Marhanız mı ki niye o Serencan'da göstermek mesele icra olmuyor? Sadece siz nazarınızda. Sadece olarak Marhanız Cemal Ali'nin Ayşe Prensi'nden göre bak bu devlet başlığı göre bir gösterişi var. Niye vermemiz? O diğerdi ki kestirelim şey. O diğerdi ki Şimşan'da size ahali çıktı kavalı kesin. O diğerdi ki arabada emreye geçmeli. Bu sebebi. O iş bizimdez. Öyle. Onun Serencan'ı yani gelip icra etmeye teknikli mantıklı imkan yok olur. Yani bu prezident ciddi bunu değil ve bu yolu gönder ve bu yok. Hem müddette de ne takmışsa
onu göndermişim de cinayet işlemlerine çekildi. Onlar benim de sadece. Öyle değil. Öyle değil. Öyle değil. O... Size, siz gönderdik. Yani, siz olmamız da burada. Ben 5'inde çekmişim, 6'da gelmişim. Ben 7'sinden de ceza. Demeli, elinizin ne çeşitliği, onu gönderdik. Ben 5'inde de olmuş olsaydım. Öz iş yerinde. Tarık koyduk ama. Demeli bildim olmaz. Yani bu olmaz. Yani siz yalnız şu şu ay şu an olmamdan sonra ben bunu bir sene can kurdum. Bir gün aramızda o adam aşağıda ki bu sene can aramızda neyiniz? Ben de bir gün olmayacağım. Yani siz hürmetli değerli bayan. Ben adamları çağırıp bu vakti diyelim ki ben öyle bir nadireyim, nadireyim ki bizim arsenalımızda bir 500-600 tank var. 5 tane cümlemiz yok. Ben bu kayıtlı için onu çağırdım. Neden onları sorsun ki? Sen oraya tank gönderdiğin ya yok. Bunun şimdi ne olsun bu prezident benim yaşayayım. Cenab-ı Hak benim göndermem için hemen müddette. Hakkı ben olmayacağım. Ben bu kültürlü sevdiğim. Göndermem için hiç neyim yok. Aydın. Ona göre de ben her şeyi mahallemi çağırdım. Ben her şeyi yapmak yasağı yalnız ben hatta o serencamını hemen olay mıydı ya? Or geçeyim ya. Yok. Eğer ben de ama yoktu ben de. Sizin hürmetli. Evet. Demeli ki maddi derebi diye kullanıp geri bilmezdim. Bir şey olabilir. Yok. O şey yok. Birisi orada bir canlı kurda dedi. Canlı canlı kurda. He? Canlı da var. Oralar var. Canlı kurda gönderdi bizimdir hani. O şey her aşağı tuttuğu için. Vaziyet üsteşendi. Nazirin özünün ne imkanı varsa onu gönderdi. Canlı burada. Ama orada canlı burada ne gördü? Canlı burada bizim burada. Şu an onlara göre 6, 7, 8, 9. Bu güne adara 3 dilim var da 9'un sayısı var. Bu iş gününde o imkan dahilinde bak 10 adamdır, 15 adamdır, 1000 adamdır ne varsa da insan da değerlendirmez yok. Hazırlığa hazırsın, almışan, içmeyen, körülücü. Orada giyinemedik, onlar var. Evet. Hemen, hani, konuşuyor, ne diyecek? Elçin Mehmet ise, neyle biz kabul ediyoruz? Elçin Mehmet o şey, 777'nin her yerine sermanları çıkarmıştı. Onunla elave 20-25 nefer ve bir de 20 tane sermanı. Ben devletimde de o, devlet arkadaşlar oldu. 20 tane kralları yok. Epegeliyeti. Ve bir bu kadar da Minamö 22 milimetredi. Ve ona muvakı tutsak, gönderdi. Hem ne baktı? 4'ü 5 an. 5 milimetre. 4'ü geldi, 5'i 6'sı üzüldü, götürü çekmişti. 5'inde sırt çekmişti. Ben geldim ki, askerlerden sorursun, dedi ki, ben 5'imi vermemezdim gelmişti. Ona bu şey, silahlarımız takmıştı. Verdi, yapardı, şu yerde. 5'in mayalı. Evet. Müdafiye Nazirliği Nazirliği Neşe Brigadası var idi. Evet. Müdafiye Nazirliği'nin tabirçiliğinde Neşe Brigada var idi. Harada? Müdafiye Nazirliği, Respublika'da. Nazirliğin Neşe Brigadası vardı. Respublika'da öyle. Nazirliğin 4. 4. 4. 4. 4. 4. Evet. Ebru Sorucu. Evet. Uşu haradaydı. O mesela diğer 3 brigada haradaydı. Brigada. Aha. Bir kuramı bu. O 4 brigadadan başka bu veya diğer her bir şey yok değil mi Müdafiye Nazirliği'nin tabirçiliği de? Onda bizim ancak hazırlık gruplarımız var diyor. Çünkü biz de hiç bizim o bazen hazırlık var. Şimdi ben de bak bu serencamı dedim size, ilan ederdim. Orada sizden, o veya merkeme zahresi sizin Müdafiye Nazirliği'nin ambarlarına evet. Silah, sursat veya tank, top gönderilmesi talep olunmurdu ona. Siz de bir derece, yani onu yok. Siz artık niye vurguluyorsunuz ki, benden olmayan şeyi size alsın, benim ambarımda bu yok. Ben de dedim ki, siz de onda onu serencamı tehlif edemeyin de, sizde serencamda o talep olunmurdu ki, ambarınızda var verilmiştir. Yani sizde talep olunurdu ki, o diğer üç brigada var ha. Yani ki, Şuşa'dan daha tehlikeli olmayan rayonlar ki var, orada olan brigadalar var. Diyor onun canlı kuvvetinden, onun silah kursatından daha tehlikeli olan Şuşa'ya gönder. Evet. Müdafiyenin mühkemleri. Ben hemen mesela ağır altısında Karaca Reis'in birinci muhabirlerinin müdafiyeti olabilir ki Şuşa'da olan en yukarı Şuşa kardeşine
Şuşada olan direkt bir renk var mı? Bizim kenarda... Yani canlı kubbenin suçlatın değil mi? Kifayet oldu göndermez. İkincisi, kenardan həmin dövrdə ki, ciddi nizam yoxdur, zəyirdir. Birisi, mən reallıqdan danışırım. Siz istəyirsiniz ki, mən ancaq kimisə özümün əvvəzində bagaj edirəm. Bunu bilinmək vicdanıdır. Mən de onu istəyirəm. Sadəcə olaraq, onda heç yerdən çıxardıb, heç nəyi göndərmək ki, bizim rezervizdir, real işləyən var, hamısı kırıqlarda, onun ki, kimisi cəmaat bu ərazi özü, öz pulu ilə düzəltirmişdir. Onu da dərəsindən çox belə tükəli yapışıqda, onu da çalmaq mümkündür. Biz mən sizə reallığı danışmıyım. Biz bunu siz qavurluyuz da, məsəl üçün, Bərdədə bir dənə kan. Hələ biz imkanlı üçün bir dənə rəhmətli qasır kişi alıb kariyerə qoymuşdu, BMP. Onu oradan götürmək olur. Biz bir var ki, siz hökmən deyirsiniz ki, gəlin bunu belə qanun çərçivəsində danışaq. Kimsə qorun, kimsə burası, kimsə tədbir. Mən də deyirəm ki, onu haradasa çıxardı, hara göndərmək üçün əvvələsi belə tehnika mıdır? İkinci də o, hər rayonda bir dənə, iki dənə onda ya PD, ya BMW vardırsa, o da rayonda ən əzizlənən bir şey. Onun üçün imkanı yoxdur da göndərməyə. Doğrudan yoxdur. Siz güya siz bilmirsiniz ki, yoxdur. Mən bilmirsiniz, tamamdan Azərbaycanda yaşıyorsun. Hardan vardır? Məhkəmə Akademiyası belə isə bil ki, hörmətli dövlət tanıcını balacın yorulub, ona görə 5 dəqiqə vaxtı verməlisiniz. Çox sağ olun. Bir de bazen, şimdi bir şeyler çıkıp siz dördün, ya beşin mayda gelmişsiniz, ne maske veriyorsunuz? Ne maske gelmişsiniz? Danışıqlar aparma sələhəti verilmişdir. Bəli. Ana Allah mənim qoyulanlar bağışlasın. Mən deyirəm, xədi mənim sən deyirsən, oğuldan uşağın nəyin var? Onda Azərbaycan dövlətli fikirləşən vardır ki, o sələhiyyət versinlər. Mən onların hamısını öz təşəbbüsünü... O sələhiyyət kimə verilmişdir? Mən sələhiyyətlər qalmışdır. Mən onda gördüm ki... Bəhəm bəhəm, bizdən... Mən yox, biz istəyir, mən qoysamını o qapsanokla izah edeyim. Özünüz qərarını dönərsiniz. Mən gözüm görür ki, bizim millətin malını hər razı qoyublar, aparırlar gecədir. Gecədir, həlim mənim adı təyin olmamışdan da var. Heç kimdə vezirə döyür. Və bu, bizim gələcək yanacaq silahlı qüvvələrimizin ilkin ehtiyat mənbəyidir. Ayrıca bunu cavab verərdir də, ölkədə olan vəziyyət yanacaq də, mən gördüm ki, təşəbbüs göstərməsələr. Özüm. Azərbaycan. Bu sahədə geriyə qaldırır, yəni ona azası olan hərbi sursat da beklərdir, əldən çıxarırlar. Təşəbbü cümləyəm, bakın, nazikim gedir. Belə deyil. Hələ ondan da xeyir əvvəlmək ki, mənə qədər. Bir dənə rəsmi danışıq aparalım. Mən onun üçün bax deyirəm də, yəni ki, indi
siz o bütün o gördüyünüz işləri, yəni kənar əməyinizi, fəaliyyətini nazir kimi və nazir olduğunuza qədər bu ondan sonranı bunu geniş günlərlə danışa biləsiniz, elə deyilmi? Bizim isə məqsədimiz sizi, bizi budur ki, bu cinayət işinin materiallarında olan və sizə verilmiş iddiamla bağlı, hansı ki məhkum olunmuş, onunla bağlı o sübutları araşdırar, tədqiq edək. Nəyə düzdür, nəyə əridir? Ona görə gəlin, mən nə konkret sual verdimsə, elə onun ətrafında danışaq konkret tutarsın. Deyir, deyir, mənə bir səbəb, mən ancaq müdafə naziriyim. Aydın. Nəyə qarşı səbəb verilməmiş, lakin mən naziriyim. Naziriyim, mən gördüm ki, mənim naziriyi təşkil etmək üçün lazım olan mahallelər naziriyim. Bələzəcək. İndi sizdən soruşuram, o MDB dövlətlərinə təhvil təslim barədə səlahiyyətlər kimə verilmişdir? Nazirlər Kabinetinə. Nazirlər kabinetlərinin sədrimi deyək, ya kimsə prezidentin özünü şifahi danışığından, ya telefon danışığından, ya görüşəndə sizə bu səlahiyyətləri verməmiş ki? Deyil. Onda bundan əvvəlkinə qayıdım hələ, yəni 19.5 may tarixli o sərəncamlarla bağlı, aprel, may. Siz ifadənizdə suala cavab olaraq göstərmişsiniz ki, 19 aprel və 5 may 92-ci tarixli 691 və 722 sayılı sərəncamların icra edilməməsində özümü günahkar bilsəm də burada heç bir çirkin məqsəd bilməmişəm. Bu sizin konkret suala verdiyiniz cavabı da olduğu kimi qeyd eləmişəm. Vermişsiniz belə bir ifadə, belə bir suala, belə bir cavab vermişsiniz. Yəni siz o ifadəni hansı deyir ki, vermiş ama orada özünüzü həmin iki sərəncamın icra edilməməsində nədə günahkar edirsiniz? Ona görə ki, sərəncamın icra edilməməsi üçün siz, mən ona bir xahiş edilməsiniz, burada ekspert olur, hərbi ekspert. Bu ekspert siz özünüzü günahkar edilməsiniz. Yox, özünüzü günahkar edilməsiniz, mən nazirəm istəyirməni daha aparıb pəhpəh edib, orada demək istəyirlər, o mənə də qabul edəcək, o işi mən görə bilməmişim. Ama görev bilmemeyen sebebi bu açıdan sehden çağırır demişim, bunu görmek istemem. Bir de ben o işi görmekten ötürüm, ben çörekçiyim, onun yok. Küremde de gaz yok, neyle çöreği yok? Yani o seven tabi denen adam çok güzel bir dedi ki, bu şeyler yok dedi. Ve bu şeyleri de kısa müddette hazırlayıp onlara vermek olmaz. Ben o noktayla dedim, derdi. Ben dedi, ne gerek yani siz gözünüzün yerleri çeyreğine. Hem şu mermerlerle ben çok çeymişim, falan şey diyebilir miyim? Ama siz de bu vətənlər hamısı bir şey yox, siz biz ki, beşin sərəncamıyla döyüm. Beşin o verən sərəncamı, kənar ki, mən ona görə ekspertizəm, cəlsizdir, mən onu həm fəzləki beşində bizə çatır. Amma ha vaxt çatır, mən onun çatması məsələsini araşdırmaq lazım ki, o bizə ha vaxt çatır. Və ümumiyyətlə, beşində olur ki, orada beşindən sonra Yağub Məhmədov başı sağlaşı, belə bir şey isəm, ondan sonraki tarixdən apar götürürəm. Onsuz da bir dənə kurbanlıq qapışıb, bu gedəcək. Buna həmçə araşdırılmaq, mən səmimi danışdırmayayım, mən heç nəyin arxasını gizlətməyəm. Amma indi deyil ki, beşində bir dənə sərəncamı neçə günə yerinə yetirmək olar? Mənim nəzərə alın ki, hörmətli, sədir hörmətlər, mənim bir dənə büyük maşınım yoxudur. Güllə daşımadan, nəyin ki, daimanın olaydı 46 tonlu tankı kimdənsə əyəb varmışsa, alıb başqa 63 kilometr, 700 İndi belə bir şey, mən sizin sualınızın və izahıyla bağlı deyim ki, elə özünüz dediyiniz ki, o ətraf rayonda, yəni konkret olaraq Ağdamda olan bir qadanı Şuşaya atmağa nə qədər vaxt lazımdır sizə? Ən aşağısı 2 sutka. Ən aşağısı. 5-ində olub 7-sində orada olmalıdır. Qardaşım, təşkədan deyir ki, bir lehron başlamayın, gün başlamayın. Təşkədan olsaydı, onda 2 gün yox, 2 saat lazım olardı. Elə siz deyən kimi, hərbi isə bir qad olduğu üçün, deyirsin 2 sutka. 5-də olan sənədəm 7-sində briqada orada ola bilər. 5-də o sənəd verilir, 5-də mənə çatır. 8-də olardı orada. Yox, mənə çatır mı? Tabaq çatmağına mənə deyil. O başqa şey. Yəni siz suala cavab başqa cür verirsiniz. Yox, başqa cür verirsiniz. Əgər siz verirsiniz, onda mən belə qalırım. Aydın. 5-də əvvələ o verilən sənəncam mənə ayın necəsində çatır. Mənim bacım, belə bir sual verirəm sizə. Yaqub Məmmədov İrana nə vaxt getmişdi? 6-sında. Altısı nə vaxt və xatırınızsa deyərsiniz mümkünsə? Səhər gedmişdi, altısı gecə gedmişdi. Mən bir ortadan sonra gedmişdi. Siz artıq Moskvadan qayıtmışsınız mı? Siz Moskvadan qayıtmışsınız. Mən Moskvadan qayıtmışsınız, məni zəng edəcək. Və dekilərin üzərində xarici pasportu hazırdır. Mənlə gedək.
İran'a. Benim yavrularım, ben de dilavet, ben siz de geçsin, ben de harac edin. O ifadesine de şu meni. Bu ifadesinin özü değerde mi? Biraz da, yoksa yendiremişim, ben ondan razılaştım. Dişi düzdür, sizin Respublika'da vezzetle her yeri ateşlemeli. Bak, Kazak istikametinde ateş. Kelebeyden ateş, Sencan'dan ateş. Siz de gelirsiniz, ben de gelirim. Şahin Musayev'in de derinden işşah tuttuktu. Yüzlü yaptı, bu da kaldı Moskva'da. Bu geceliğin müdahalini geldi. O gitmeliydi Rusya'yla. Ve bu umumi razılıktan sonra şu, ben İran'a çekmeyinde bir mahiyet, bir mena, bir şeyi görmüyorum resmen. Ve sonra... Ve devlet başçısı, yani devlet başçısı taraftan izle eden şahıs, orada neçe devlet başçılarının görüşü var idi İran'da? Üç. Ermenistan, Azerbaycan ve İran. Evet. Aynı zamanda devlet başçılarından başka kimlerin görüşü nezir durmuştu? Esas devlet başçısı. Ben müdafiye nazirleri. Hayır. Hayır. Ermenistan'ın müdafiye naziri iştirak edemiyor burada. Ben onu bilmiyorum işte şeydir. Orada karşılık bu senedir. Orada üç devlet başçısının nezir edildi. Bir devlet başçısı Çin'i hükümet birbirlerinden nezerde tutmak istediği özüyle heyetler daha doğrusu kabul edilir. Bu başka mesele. Ama orada söhbet, konferans, üç bölü İran'ın vasıtasıyla Azerbaycan ve Ermenistan prezidentlerinin görüşüdür. Ve denkleştirilir. Ben de bunu Yakup Memmedoğlu'nun... Şimdi eğer bir haldaki siz altında Yakup Memmedoğlu'nun sözüyle, yani emriyle de bizim saatten üzerinde evet. İran'a gitme hakkında. Evet. Siz konkret vəziyyəti nəzərə alıb, deyirsiniz getmək, məqsədlər uyğun deyil mənim getməyim, mən burada qalım. Evet. Belə olan halda ilə hansı ki siz həmin günü təyyərdən çıkmışsınız Azərbaycana, Moskvadan gəlmişsiniz. Evet. Bir de ondan bir gün qabaq həmin vəziyyəti görə-görə, niyə gidiniz Moskvaya? Moskvaya mən onu getmişəm ki, orada bizim buluşmaqdan ötürü zərurlu olan alacağımız silahlarının sahibi Rus'tu, ben ondan tutamıyorum. Yani diyorsunuz ki onda prezidentin İran'a gittiği o görüşden daha çok ehemmiyetli sizin Moskva'ya girişinizdir, ha? Benim Moskva'ya girişim benim için. Kat kat ehemmiyetliydi, orada bana görüşüm ben orada... Sizin için ben Respublika için dedim. Yani? Ben Respublika için nezarda tuturam. Benim bebeğim, ben de Respublika için nezarda tuturam ki, ben hemen görüşte Moskva'ya girişim, bileydim ki burada olan silah fırsatı kısa müddette alınması için bu menden ötürü daha lazım. Ve orada İran'da da gelen meselenin esas karşılığı sahibi Mengo prezident olduğu düşün. Ben hesap verdim ki ben oraya çekmeyeyim. Öyle bir mahiyet itibariyle ehemmiyeti yok. Şuşa rayonu şah olunmamıştan kaba. Evet. Size Şuşa rayonundan, Şuşa'daki o vəziyyətin, yani düşman tarafının hücum etmesi hakkında, hücum əməliyyatlarının hazırlanması hakkında məlumatlara daxil olmuştu. Yok. Ancak ben ayın 7'sinde akşam saat 7-8 radarlarında ben böyle bir mesele değil. 8'den sonra 8-10 arası komanda bir kadı zelcilerdi ki böyle bir ben şeşiyat verenle kalmıştım. Ben de... Kim zelim orada? Orucuk. Orucuk. Ben dedim ki orada bu saat bizim devlet başkanı aşık var. Bu provokasyon olabilir ki biz taraftan bu biraz başka konusun, sen müeyyənləşdin. Eğer öyle bir şey varsa bütün müdafiə tədbirlərini görür. Ve mənə dedi ki, kuşlar işitirdiler, dedi ki, kuşlar işitirdiler, mənə vurmadı. Ve mən bunu müeyyənləşdim. Eğer dəqiq olarsa sənin aldığın şəkilət məlumatı. Onda bizim qrafikamız həddinə, təzəl də şəhərlər arası telefonla, ayrıca qrafikamız qrafikamız yok. Onda olarsa, qrafikə kəsilərsə, sən bütün səlahiyyətini çağırırsın, iş növbədə aydın. Yani Elbrus Orucu'dan başka değilsin. Ne rayon icra başçısı, ne o milli tercihsiz nazirinden, ne diğer komandirler hiçbiri müdafiye nazirinden alaka saklamıyor değilsin. Hem gördüm, hem şu hal alakası var. Ha? Hiç. Bana hem Elbrus, gece anı renk edin adam. Elbrus Orucu oldu. Başka hiç kim. Hiç. Elbrus Orucu hemen siz dediğiniz vakti zeyn vurandaki bez artık hücum gözlənir, hücum tərkiz var, erməni tərəfdən canlanma var, texnikanı falan daşıb, bizdə səhəz var, bu da. Mən icazə verdim, qabalacı tədbir əməliyyatını həyata keçirdim. Qabalacı zərbə. Mən də dedim ki, onu saxlarsam, müdafiənin möhkəmlətdir, dəqiqləşdir. Əgər bu kəşfiyyat məlumatı dəqiq olarsa, bütün səlahiyyəti sənin sahibi sənə edir. Yəni, sən öz komanda bir qadırsan. Əgər bizim rabitə, əlaqə saxlamalı mümkün olmasa,
bütün tədbirləri görməkdə səlahiyyəti sənsin. Bu danışıqdan nə qədər sonra hücum başlandı? İfadəsində var, səhər saat 6-ya kimi bizim rahatlarımız olmadı. Yox, o danışıqdan, Elbrus oğlusunun zəngindən sonra nə vaxtdır hücum başlamış Şuşaya? Ondan təxminən 5-6 saat. 5-6 saat. Yəni, məsələ, Asilə Bey'ə, gözlə, bizim müşahidimiz etkiniz. Hücum məsələ etmiş. Onda belə bir ihtiyac yoxsa, Asilə Bey'ə Tabii mi? Biz aklımız sağımız orada kaldı ki yani Elbrus Orucov'un kabalacı bu hücum əməliyyatının keçirilmesinden bağlı sizden icazə almasından bağlı. Buna bak olmuştu. Birincisi Siz onun, yani həmin tədbirin keçirilməsinə icazə verməməyinizi nəyə izah edirsiniz? Əvvəl o mənə qəti demədi. Mənə dişi belə çək biraz təlimatı alır. Nə deyirsiniz, edirsə onu dəqiqləşdir. Həmin məqamda, həmin anda, ondan da əvvəl tövbətlərin başlara sorarlıq olmuşdur ki, ateşəs yardımı olmuşdu və İranda da bildiyiniz kimi danışıqlar gedirdi. Bu provokasiyalar. Əgər elə bir məsələ dəyişləşir olsa mənlə əlaqə edə bilməsin, onda bütün səlahiyyətlər sənədən verir və nə öz səlahiyyətinin qərarında nə imkanı var, onun qərarı qəbulu edir. Amma həmin anda ki, mənlə danışardım, mən dedim hələ ki, qabaqlayıcı ateşə başlamaq. Çünki bu provokatorlar dövlət başlarında söhbət edir. Və yəni rəsmi danışmaraq. Salam. Siz yəni izah edirsiniz ki, artıq o vaxt dövlətlər arasında ateş haqqında saziş var edirsiniz? Saziş rəsmi şey, yazılım yox. Şuhay razılı ola bəcəmişdir əsətə. Nə vaxt olmuşdur razılıq? O cinayət işində dağlaşma şəhərin dövlət başlıq olan, yəni dövlət Dövlət başları rəsmi danışıq apardığı anda ateşkəs razılığa verəcəkmiş. İndi hamı etiraz edir ki, yəqin bu da olmuyor, elə mi? Bəli, olmuşdu. Siz iftihar istintar zamanında ifadənizə istinad eləmişsiniz ki, yəni həmin hücum əməliyyatının keçirilməsinə razılığı verməmişsiniz ona görə ki, o iki ölkələr arasında saziş vardı ateşkəs haqqında. Elə ifadəniz var. Razılaşma var. Razılaşma var. O razılaşma, yəni o İranda olan razılaşma deyirsiniz də? İrana gəlir. Şimdi yəqin ki, Yaqub Məmməd Ali... Cümləyə düşməyin, aydındır. Həmin sizin istinad elədiyiniz, o Lala Şövkət Hacıyevanın məktubu cümləyə düşmə materiallarında var. 40-cı cüz iş vərəqə edilmirdə. Orada göstərir ki, yəni Azərbaycanla Ermənistan arasında aprel ayında və 7-8-i o İranda olan görüşdən başqa heç bir saziş imzalanmamışdır. Məktubda belə deyilir. Heç bir razılaşma da olmamışdır. Lala Şövkətin sizin istinad edildiyiniz məktubunda belə göstərilir. Amma siz istinad edirsiniz ki, o məktubdan güvəl belə görünür ki, artıq ateşkəs haqqında iki dövlətə razılaşma var. Mən saziş əvvəla imzalanması var, heç bir saziş imzalanıbdır deməmişim. Həm saziş vardır. Sadiş şifahidə razılaşmaya deyə bilər, yazılış razılaşmaya deyə bilər, rəsmi dövlətlər arasında olan bir söhbət. Və həmin anda da, həqiqi mənada da o razılaşma və Yaqub Məmmədov gedəndə də bu razılaşmaya əsasən ki, hər iki tərəf ateşi saxlayıbdır, sülh danışma, yəni məsələn, problem məsələn, həll olunmaq üçün. Və mən də onu nəzərdə tutmuşam və sonra Onda deyin görün bu istinad ilərdə cinayət işinin materiallarında olan Qala Şövkət Hacıyevanın məktubunda ki, göstərir ki, belə bir razılaşma yox, olmayıbdır. 8-də İranda olan o razılaşmadan başqa, o vaxta qədər elə bir razılaşma olmayıb. Nəyə deyə bilərsiniz? Həmin məktubda deyir ki, 8-də danışıqlar gedir. Əssalam, orada razılaşmadan da heç nədən danışmır. Yəni, danışıqlar getdiyini təsdiq edir. Mən isə deyirəm ki, danışıqlar gedənə qədər razılaşma olmuşdur ki, dövlət başları arasında, Yaqub Məmmədov gəlmiyəndə deyəcək ki, əgər düşsə ki,
danışıb, Ateş. Ateşkəs söhbət olunur. Mən də sözüm yox. Yəni İranda deyirsiniz, nə siz? Bəli. İranda deyirsiniz, İrana qədər. İrana qədər ki, bu danışığın alınması üçün belə gəlmiş ki, həmin müddətdə ateşkəs deyir, yəni ateş saxlanılsın. Siz eyni zamanda göstərdiniz ki, mənim sualıma cavab olaraq ki, yəni o Şuşa və Laçında olan o gərgin vəziyyətlə bağlı sadəcə olaraq bir dəfə Elbrus orada sizə zəng vurub məlumat vermiş, ondan başqa heç bir kəs tərəfindən sizə bu barədə məlumat daxil olmuyor. Mənim komandörlərim tərəfindən, deyil. Bəs kim tərəfindən daxil olub? Həm yəni, gördüm də, gərginlik Şuşada yox, Şuşa ətrafında bəli, təhqiqatlarda Bir təhlükəsizlik qabulu ilə nazirliyinə də tutarlar çalışırlar. Bəli, iş maddələrinə tanışanda görürsünüz ki, cildin biri, aprel ayı daxil olmaq şərtilə, may, yəni Şuşa Laçın hadisələrinin işğalına qədər sizə həm də dövlət başında, Laçın dövlət başında dəfələrlə çoxsalı telefonlar, məlumatlar daxil olur. O cümlədən Əli Sahib Orucov tərəfindən, və digər Tahir Əliyev tərəfindən, Daxışlar Nazirliyi, Milli Təhlükəsizlik Nazirliyi tərəfindən çoxsaylı məlumatlar daxil olub, şəxsən sizə də. Ki, yəni artıq qarşı tərəf Şuşa və Laçına hücumu gözləndir. Şuşa və Laçının işğalı təhlükə altında, yəni işğal olması təhlükə altında. Bu barədə məlumatınız olub, niyə heç bir tədbir görməmişsiniz? Əvvələ, mənə həmin analoji informasiya var, yanlardan bu bir bələ həmişə gəlir. Bir tədbir görmək, siz nəyə deyirsiniz? Ora şifayət ilə canlı qüvvələ göndərmişəm, Şuşanın müdafiə olunması üçün həm dövrdə texnika zərəli, texnika dolu, artilleriya olur. İmkanınız nəyə çatırdı, onu eləmişəm. Ondan artıq 100 dənə də informasiya gəlsə, artıq imkan yoxsa, ondan artıq mən onu göndərmək imkanı da yoxsa, nə eləməliyəm? Yəni siz belə təsdiq edirsiniz ki, o vaxtı sizin müdafiə nazirinin real imkanı olmadı, o çox təmin etməsiniz. Nə imkanı olurdu, real xeyir. Nə imkanı olurdu, real. Həm imkan daxilində düşüyor, maksimum köməkli olur. Əgər sizdə informasiya və yaxud da rəsmi sənəd varsa ki, həmin dövrdə müdafiə nazirliyində olan imkanlar əsir gəlir, 1, 2, 3, 4, 5 farklarla. Bu başqa məsələ, onda tamamilə mənə verilən bütün iddiamları qalır edilir. Əgər yoxdursa, olmayan şey məndən mümkün, siz Milli Təhlükəsizlik Naziri informasiya verir. Milli Təhlükəsizlik Naziri təhsil informasiya o deyil. Həm də təxribatın qarşısında almalı qadir, qüdrətli bir sistemdir. Özü də Müdafiə Naziriyyənin 5 ay mövcud olduğu müddətdə o olubdur 70. Eyni zamanda mənə Daxil İşlər Naziri heç informasiya verməyibdir. İndi hamı özünü daxil, qüdrətli göstərir, başqa mısın? Bəli, ara sıra Milli Təhlükəsizlik Nazirliyini almışam bu təxribatlara qarşı. Hətta heç olmasa o ermənilər tərəfindən ki, ermənilərə ki, informasiya gedirdi Şuşadan, təsadan, onu qarşılamaqlar da preqabrlarla onları da kömək edəməz. Nədən nazirində hamı iddiamı seçir? Nail Kazımov, müdafiə nazirində sizin yanınızda nə vaxt olur? Mən yanımda onu mənə ifadə edirəmişəm ki, deyirlər ki, o mənim beşimdə yanıma gəlir. Mən də onun peşində yanıma gəlməsi xatirində deyil. Mən peşində Bakıda olmamışam. Yəni, onlar bizi kimi dövdə çıxar-çıxdı, nə üçün gəlir, çünki Nail Kazımovun gəlməsi bir sensasiyon məsələ deyil. Və mən onu xatirəyə bilmirəm gəlir və nəyə gəlir. Mənim aləmdə peşində o mənimlə görüşə bilmək üçün mən peşində hatırlamışam. Yəni, siz olsa da bunu xatırlamışsınız. Nə gəlişin, nə məqsədin? Nə gəlişin, nə məqsədin? Amma peşində ki deyil, peşində deyiləm. Peşində ola bilməz ki, Beşində başında olmamış. Gələcək məsələdir burada arkadaşlar. Arif Paşayev, yəni Laçın batalyonunun komandiri, ona baxsın yanınızda olub. Birində. Birin maddə. Bəli. Və Arif Paşayev sizcə ifadəsində nə vaxt göstərir? Nəyi? Arif Paşayev gəlməyin nə vaxt göstərir? İri işdir. O nə üçün gəlmiş nazirliyə? O gəlmişdir. Ki bu briqada ki yaranmışdır və briqadənin və briqadanın o ki yerlə adam kimi və bu yerin mövqeyi, coğrafi mövqeyi, bütün adamlar bilən adam kimi
öz xüsusi təhriflərindir. Siz Arif Paşayevsin yanınıza gələnə qədər, birliyə ictimaiyyəsi, ona qədər onun bu hərbi hissəsinin hansısa bir hərbi hissə tabi olunması var, bir əmrimiz, sərəncamımız var idi. Səhvələr Rəbsin 251-ci yanı var. 36-cı tarixində. Bəli. Yəni, Elbrus Orucov, Laçın, Şuşa, Qubadlı, Zəngilan zonasına brigada komandiri göndərilərindən sonra eyni əmrlə həm Şuşa, həm Laçın və qeyri o hərbi hissələrdən batıqan ləğv olunub, onun tabiəçiliyinə verilməsi barədə əmr edirsiniz. Yəni, burada həmin dövrdə də bizdə müzakirələr gedildi, nazirliklə, başqa vəcək səviyyəsində ki, biz bir var, bizdə nə isə var, bizdə heç nə yox, biz yaradırıq. Nəyə deyil, nə fər yaradırıq? Həmin dövrdə qərara gəldilər ki, peşişat hərbiçilər deyil ona ki, biz brigada korpus sistemi yaradırıq. Yəni, divizya sistemindən o çevirdiyi izabəyi nəzərə alaraq, brigada korpus sistemi yaradır. Və brigada korpus sistemində də batalyonlar birbaşa belə gələcəksin, tabi olunurlar. Aydın, ismə nə deməkdir? Həmin bəli, mən deyirəm yəni ki, siz deyən kimi, o hərbi hissələrin, eyni zaman Tuşa və Laçın batalyonlarının Elbrus Orucovun tabiəçiliyinə verilməsi haqqında 36 tarixli əmriniz olur. Bəli. Bu əmrdən sonra da səhərsi günü durub Elbrus Orucov, Arif Paşayev gəlin Müdafiə Nazirliyinə sizin qəbulunuza. Elədir? O Müdafiə Nazirliyinə sizin qəbulunuza gələndə gəlişinin səbəbini nə ilə izah etdi? O gəlişinin səbəbini izah elədi ki, mən bəzi müdafiə ki, problemlər var. Bu problemlərə qarşı mən özümün geri adam kimi, hərbiçimi öz mehbəyim var. Və bunlar da elə mənim xidməti otağımda Şah Musa ilə bu məsələlərində də mübahisə var. Qadəcə onunla. Bəs iş materiallarında, yəni cinayət işlərinin 38-ci cil, səhifə 200-234-də sizin ifadəniz var. Həmin bu episodla bağlı. Həmin ifadənizdə siz Arif Paşayevin 1 may 92-ci tarixdə sizin qəbulunuza gəlməyini Müdafiə Nazirliyinə, onun Elbrus Orucovun komandiri olmasına etiraz əlaməti olaraq, onun əmrlərini icra etməkdən imtina edərək sizin qəbulunuza gəlməyini göstərmiş. Nə deyə bilərsiniz? O kəsin tamamilə onun deyəndə özünü, öz mövqeyi var. Bu mövqeyini mənə məruzə edəcək. Yəni, həqiqətən o Elbrus Orucovun komandir təyin olunmağına etiraz əlaməti olaraq, ancaq etiraz edirəm, yox, öz mövqeyi var, bu mövqeyini... Yəni, o onun komandir təyin olunmasına etiraz edirdimi? Ona tabi olmaq... Bir ara vasitə, bir başa mənim onun komandir olmasına etiraz edirəm, belə şey yox. Öz ifadənizdə belə da. Mən də deyirəm ki, o da var ki, mən biz necə deyək? İndi digər halları var, deyirsiniz ki, bəli, təkcə bu etiraz əlaməti olaraq, ona tabi olmadan imtina edərək deyil, digər əsaslardır. Yəni, öz mövqeyi ilə bildirmək üçün gəlmişdir. Onda siz belə bu episodla bağlı mən sizi dindirim. Yox, belə deyil. Yox, siz cavablarınızı verin. Siz onunla mənim boynuma koymalısınız, siz kim bu var? Yox, siz de deyin, olmayıb deyin, olmayıb da. Yox, mənim ifadəmi bir hissəsə olsun. Mən aydınlıq bilmək istəyirəm. Əvvəla şeir yazmamışam, çünki mənə əzbərdə yazılıq olmayı. Mənim etiraz edəm bilər, mən cinayət işinin 38-ci cildi, səhifə 215-də sizin belə ifadəniz var. Bazen həm hissəsini oxuyurum. Və deyin ki, bax... Hürmətli var ki, olar mı? Biz dindirək, o hissələr ki, var ki, hansı ki etiraz edir, sonra onu biz bir-bir araşdıraq. Yəni, bu hissəsini saxlayaq. Səhifə 215-də. Bəs o Elbrus Orucovun o hazırladığı o döyüş planlarının Arif Paşayev tərəfindən qəbul olunub olmaması barədə sizə bir şey bildirdi? Biz orada açıq planı geniş müzakirə eləmədik. Plan deməkdir. Yəni Arif Paşayev Elbrus Orucov tərəfindən tərtib olunmuş planlara öz narazılığını, etirazını bildirdi sizə nazir? Sizə deyək, ümumi narazılıqlar vardı, onun içində
Bu da vardı. Ona görə də mən bu sualın cavabını Maarif Müdürlüyü olanda müdafiə şəxsinə cavab verəcəm deyə cavab verəcəm. Siz Arif Paşayevə geri qayıtmaq əmrin göstərişini verdiniz? Ən çox göstərişini verdim. Hətta mən onların əvvələ arada olan bir boşa gəldim. Danışıqdan alınmış olan qarşıdırdım. Onu görüşdüm və ona hətta bir döyüş qurgun edə verdim. Gecə görüm. Düşüb, qayıda qədər başlayıb. Qayıtdı mı Arif Paşayev başına? Ondan sonra bilirsiniz, mən bütün qapıdan çıxanları yola qədər istəmirdim. Qayıtdı, qayıtdı. Qayıtdı. Mən adam ötürəm, qadaş döyüdüm ki, kimsə mənə qabir etmək, girdi çıxandan sonra benim hərəkət. Mən ancaq ondan sonra rəsmi məlumat edəm da, ya rəsmi məlumatı bilirdim. Bir dəqiqə verəyim. Deməli, onun cavabı deyəkdir olsunsa, mən də onun qaramağa görə qayıtdı. Təbii ki, sonu yuvasalan dövdürdüm, Mən də onun məlumatı görə qayıtdı, mən də onun məlumatı görə qayıtdı, deyə bilmirəm. Mənlə onun razılaşmasına görə, mənlə onun qayıtmalıyım. Qayıtmalıyım, qayıtmalıyım. Həbəriniz olun, qayıtmalıyım. Ondan sonra mənim başqa işlərlə məhbuldum deyəm, bir avasından maraqlanma bilmədim. Lakin, maraqlanmadım bilmədim. Sonra, üçki sözlükdə, maraqlanmadım bilmədim. Bəs siz ona, o yəni, həm Orqoda Şahin Musayib, həm siz, həm də Ali Paşayev. O öz, yəni ümumi deyicilər, o fikrin çatdırandan sonra, Elbrus Rocava qarşı öz nazirlərini bildirəndən sonra, siz bir nazir kimi nə tədbir görürsünüz onun haqqında? Elə olun, o proses olunmuş nəfərlər arasında. Bəli, mən deyə bilərəm. Onlar müzakirə eləyəndə hərbi mövqe məsələsində, yəni hər hansı ki məsələnin ki mübahisəsi məsələsində, Şahin ona qayıtlı müsahib, Cevdan müsahib dedi ki, sıram neyini sıram o, ümumiyyətlə və şişin o. Deyəndə mübahisə qaldı. Mən orada mənim müavinim, birinci müavinim, Şahin müsahibi çox ifadələrlə bir xoşa cəmbəsində olur. Sən ne misin, sən öz halda çıxdığın adam ne təqdir edirsin? Və bunları həmin anlaca görüşdürdüm. Aydın, görüşdürüb barışdırmış. Mən bax, ondan sonra bunların mübahisə elədiyi ki, məsələ vardır ki, mövqeyir, müdafiə məsələsində. Dedim, onu gedim, qərəcəkli, baş qərəcəkli oturma. Tartanın dərində, əməlli başlı müzakirədən sonra gəldim. Müzakirədən sonra da müqayətdən gəldilər. Bir siz necədir? Aydın. Görüşüb getdilər. Aydın. Mənə deyib, mənim yanımda olan həmin prosesi mən həmin gündə həll eləmişim. Ondan sonra da mən neyin eməliyim? Aydın, mən demək istəyirəm ki, siz özünüz ötən ifadənizə göstərdiniz ki, yəni mən nazirəm, elə hər yerindən adına adı sıravı komandirlər nazirliyə nazirin qəbuluna gəlmirlər ki. Elə deyil. Belə olan halda siz bir gün qabaq əmr vermişsiniz, yəni mən bu sualı sizə nə verirəm? Yəni, Laçın rayonunun işğalı məhz Arif Paşayev Elbrus Orzova tabi olmaması ilə Blavaysa bağlıdır. Yəni, digər əsasları, sizin o verilmiş imtihamları, boya xələri bir araşdırma predmetimi qalıb, yəni konkret bunun üçün ona görə dairəm ki, o əsas şərtlərdən biri də bax, bundan ibarət. Ona görə mən bunu açıqlamaq istəyirəm. Yəni, siz nazir təyin olunmuşsunuz və orada olan vəziyyət də sizə məlumdur ki, hansı şüşalaşını nə gözləyir, deyirsiniz, məlumatınız da vardır, o məxdur və qeyri-məxdur məlumatlarınız vardır. Belə olan halda, gördünüz əmrin səhərsi günü, o əmrin icrasına məşğul olmalı olduğu halda, durub sizin əmrinizə etiraz əlaməti olaraq müdafiə nazirinə gəlir və siz də bir nazir kimi onun haqqında bir qəti tədbir görmüşsünüz. Xeyr, düzdür. O, bir anlamda həmin əmrin üçün gəlməmişdir. Onda həmin bizim üçün o sınırında, 28-ci-də də 0-1-0-1 nömrəli direktiv var baş qərəcəyindən. Orada müdafiə mövqeyləri məsələdir. Müdafiə sisteminin qurulması da, atəş sisteminin qurulması buna qarşı bir vasitə Arif Paşayev mən bu əmrə görə, yəni Elbrus Orzovu rədd edən sözü ilə konkret bu tələbinə məmnunluğa gəlmir. Arif Paşayev buna səlahiyyəti var idi. Nəyə? Arif Paşayev mənim yanıma gəlir. Onu, bak, Elbrus Orzov, onun komandiridir. Bir gün, üç gün qabaq çıxan. Xeyr, əlbəttə, o bunu mən sizə istəyirəm ki,
konkret, rəsmi şəkildə eləmir. Gəlir ki, bu... Mən bilirəm, mən bax deyiləm ki, ortasında ta əmr vermişsiniz, ortasında... Yox, rəhmlər. Mən sualı verim, sualı verim. Çünki mənim sualınasının cavabınız arasında uyğunsuzluq var. Mən başqa şeydim, siz başqa şeydiniz. Mən deyirəm ki, siz nazir kimi, onun burcunuz var, tabi olunması haqqında iki gün qabaq əmr verirsiniz. Hətta o şəxsi həyətin sırasılatına təhsil təhsilimi ilə bağlı əmr verirsiniz. Bir gün qabaq verir. Elə deyilmi? İndi belə olan halda, Arif Paşayev, yəni müdafiə, döyüş planı hazırlamaq lazımsa, bunun buna səlahiyyəti var idi mi? Bir halda ki, onun komandir briqadası var. Və o planın, o tədbirin görülməsi üçün müdafiə nazirindən baş qərar gələn Elbrus Orzu var da saxlamalıdır. O, Arif Paşayev. Əgər Arif Paşayev bir lazımdan yenə sədiyəməz, ya bir başa düşmüşəm. Ki, o gəlirdi ki, mən bu əmrin verilməsində qəti biraz deyim. Hey, əvvəla bu belə şey yazılır, qıraq olur. Yəni, ola bilər ki, əmrə bağlı, əmrdə narazılığına görə bizdən bu zamanəsində müqabil olaraq raport yazır və raportdan müraciət edir. Bu, Bakıya gəlir. Və Bakıya gəlində də əvvəla Arif Paşayev həmin dövrdə kifayət qədər tanınan, xidməti olan, ordumuzun o ərazi pazarlığını verir. Ordunun yaratılmasında xidməti olan adamdır. Və bunun da həmin dövrdə Azərbaycan reallığını nəzərə alaraq və Arif'e şəxsən mənim münasibətimi nəzərə alaraq, mən bunu qabul edə bilməzdim. Bu bilirsiniz, siz əgər o konkret o çərçivəni götürürsünüzsə, o dövrdə o çərçivəni reallaşdırmaq imkanı çox məhdudur. Və o da gəlib bir daha vasitə, bir başa mənə belə elan eləməyim ki, mən dediğimiz Orucoğlu'nun təyin olunmasını etiraz edirəm. Belə şey olmayıb. Əgər sizdə varsa, Arif ifadəsində onu da deyilmiş, elə şey olmuyor. Ümumi problem məsələlər var, müdafiə ilə əlaqədə gəlir, həmin gündə oturub onu müzakirə eləmişim. Mən də deyirəm ki, sizin əhliniz 30-u aktivdə olandan sonra onun buna səlahiyyəti ixtiyarı var. Gəlir birbaşa, mənə deməyib ki, mən ona tabiçiliyi göstərməyim. Nə üçün gəlmişdi, mən onu konkret deyək, nə üçün gəlmişdi müdafiə nazirindən? Gəlmişdi, Bakıya gəlib həmin müdafiə məsələlərindən əlaqədə. Bəzi özünün xüsusi fikirlərini mənə müdafiə... Bu bir. Sonra nə üçün gəlmişdi? Bəli. Sonra nə məqsədə gəlmişdi? Yox, müdafiə nazirində, sizin yanınızda olan söhbətində. Deyirsiniz ki, özünün şəxsi müdafiə mövqeyini bildirmək üçün gəlmişdi, planlarını bildirmək üçün gəlmişdi. Şəxsi, biz müdafiə planına hazırlanmışdıq. Mövqe o olaraq orada görmüşdük. Ona olan etirazını və öz mövqənin etirazını əsaslandırmaq üçün gəlmişdi, onu izah edəcək. Bəs Elbrus Orzova tabiçi ilə bağlı sizə bildirmədi? O mənə birbaşa heç vaxtı bir kimi Elbrus Orzova. Dolayısı yolundan nədəri? Bəli, dolayısı yolundan nədəri? Dolayı yolundan da o ancaq ola bilədi yazılı olur. Ancaq bu prosesdə qutarandan sonra bunlar hamısı bizə çıxırdı. Hörmətli sədir, hörmətli. Biz o ifadədən o hissəsini inan edəndə yəni ki, məlum olur. Açıq şəkildə ki, mən plan kəs, mən plan kəsət bağlı olmuram. Belə şey olmayıb. Aynen. Əgər varsa, bir əsbət kəsində aydın. Biraz məhkəmə qəliyyəsinə bəzi məqamlar qərarlar yaradır. Ali məhkəyi var, da onun üçün yeni məhkəyi qəlbə olmuş. Arif Uşeyun Bakıya gəlməsi müxtəlif səbəblərdən olan gəlməsi. Həssəs o halə, Arifinə Bakıya gələrdi, Toya gələrdi, Gülün yerinə gələrdi, Ola gələrdi də. Hər bir halda siz onu öz iş otanında görürsünüz. Sizin də onların müxtəlif prospektlərində olan gəlməsi. Ola bilər ki, müdafiə naziri və patent naziri. Ola bilər ki, oğlan naziri. Bilmirəm də. Ola bilər ki, dostum naziri. Ola bilər ki, orta məktəb bir yeri olursunuz, naziri bir yeri olursunuz, oğlan olursunuz. İndi bu sualları dövlət tanışıb gerə burada, gəlsin yanınıza. Siz onu nə qismində qəbul edəsiniz? Gəlin bir ayın başlar. Mən onu gəlin. Nə qismində qəbul edəsiniz? Mən onu gəlin. Yoldaş kimi. Yəni, burdan keçirdik, elə gidin, görün ki, əhvalınız bədərdir. Mən onu qəbul edəm. Amma əvzə edirsə də, köməkçimiz adıqdanımız var da, deyir ki, Cənab Nazir Dünəkəs gəlir ki, sizinlə görüşmək istəyir. Görürsünüz, buyur, bir dişərə, xor, 5-15, yəni, hala qalqalıqdır, işləyə bağlı, nə üçün gəlmişsiniz? Nə dedisi yəni? Dolayı gəlmişsinə, bax, onun gəlişindən sizə nə ayə oldu? Bax, bağlar, turda, yolu basarsa nə gəlmiş? Və nə hasil edə bilsin, nə istərdik, nədən
hədəf qoydum, yerimə gəldim, amma bilməyə, yer gəldim mübahisə qaldırmağa. Əgər söhbə özün mülahizələri varsa, o batalyon komandiri siz nazir. Deyirəm ki, baş qərargahda müzakirə edeyim, baş qərargahına əzgəsində məlumdur ki, bunun qiyməti kirər var. O nədir? Yox, gəlirsən namazda bir hekimdənsə, dinləyərəm, qulaq sonra baxıdır, laf edir. Baxıdır, deyirəm ki, onun yerində mənim əməli icraqlar. Dövlət komissiyonu soruşurlar. Kim bundan qalan əmr edirsiniz? Deyirsiniz, Arif Paşayev, Dəbi Orsan Elbrus, Oca var. Sənə qəyçim olur. Orduda bir adam var da, brigada komandiri səfər edir. O da var var deyir. Və mənə soruşurlar ki, sənin komandiri hazırdır, sən də gəlmirsən bura. Gələ bilər ki, dost kimi, yoldaş kimi, ilə bilər ki, siz dinləmək falan hazırlamışsınız, eşitmişsiniz, bir görmüşsünüz və mənə göndərmişsiniz. Orada səhv var. Çünki bu belə dövməyəndir. Bu bir məsələ. Bir də oraya başqa problemlərlə əlaqədar elə-belə söhbədə gəlməsə vəziyyət barəsində əlaqə verməyə bu ayrı məsələ. Ona görə də, mən sizi düz başa düşürəm. Bəli, bəli. Siz konkret misalları verirsiniz. Gəldi, nə başa düşürsünüz, bu adam nəyə gəlmişdi? İkincisi, onun o problemlərini nə qədər əldə edəniz, nəyə göstəriş veririz? Onun da nə variantlar ola bilər də? Ola bilərsin, 3-4 günü deyilsin. Desin ki, bu Elbrus mənim alın kesən komandirdir. Düz onu ora dəyənə yəməksiniz. Bunun üçün cavab var da, mən bilirəm ki, icra edəri, deyirəm, başa düşürəm, hələlik daha da olar. Və deyirəm ki, daha da olar. Hələ bir yanlışam, yanlışam. Ayrı da var ya, doğruluq. Ne dedik və nə hasil edilməyiz, hansı təbii edilməyiz? Görməndiniz nədir? Onun gəlişinin əsas məqsədi. Bəli. Yeni yaranan bir brigad vardı. Onun müdafiə mövqeyinə o yeri həm də ilk bu hadisələr başlayandan bu işlə məşğul adam kimi özünün müxtəlif o müdafiə mövqeyinə. O da gəlib başlayacaq görüb müdafiə mövqeyinə nə ibarət edir və buna harada bir yarı başlayacaq. O müdafiə mövqeyi nə idi ki? Və harada bəlli idi ki, başa edir. Başa etsə deyir ki, mən burada razı deyiləm. Oradan müdafiə olunur ki, burada olacaq. Axı bizim özümüzün müdafiə planı olur, xəritə üzərində və onların yerini özlərində danışır. Və bu Bakıya gələndə həmin öz mövqeyinə o rəsmi sənədidir müdafiə. Yəni rəsmiləşdirilmiş də rəsmi 141-ci direktivdə onu göstərilir də, ölçü də göstərilir. Çox keçəsi bildi. Ayıb başa yerin məlumatı vardı mı ona? Bəli. Rəsmi göndərmişdi özündə ona. Ona mən göndərməmişdim. Yox, o komanda için gedir, bir tabiqat komandiri gedir. Və onun özünün həmin dövrə qədər ki, o bütün strateji mövqeylər məsələsində çox yaxşı məlumatı var özünün. Bu, hansı mövqey daha əlverişli, daha da təhnəyi yaratmaq lazım. Bu mövqeydən gəlmişdir. Və biz nə ayrı olmalıyıq? Fasilik direktiv vermiş. Direktiv kimcə icra edilməli yerlərdə? Brigada komandiri. Kimcə edilməli? Brigada komandiri. Siz nə bildiniz ki, Arif Paşa ilə direktivdə qədər var? O mənə əvvələr gəlməmişdə bir vaxt başlayıb bir zəng edilmişdir. Peki, qarşımdan zəng edilmiş. Mən gəlməsindən bəzi məsələlər var, onu uzaşırım. Mən ona demişdim, icra edilmişdim ki, aynı birində. Çox gözəl. Gəldi, qarşımdan bildiniz ki, sizin direktivdəki bəzi məsələlər razı deyil. Özürüm ki, dərə var. Qiymətli bir fikir dediyi. O da deməli, mən o qiymətli fikirlərə qulaq asdım və qərargah rəisi Şahin Musayirin olan bizi göndərdiyi ailəmdən qərargah. Şimdi o dedi ki, gəldə müzakirələr, gəldə qərargah. Gəldə müzakirələr. Şahin ne dedi? Dedim ki, razı edin bu fikirlərini. Bəli, o bizim aramızda narazılıq, yəni bu məsələyə qarşına heç bir narazı qalmaz. Mən ona bir dənə döyüş bir nöqtə verdim, çox qiymətlidir. Və yola salmaq üçün istəyirəm. Aydın, nə dərə vermişsin, nə dərə var qapıdan yola salmışsın, nə çay vermişsin, verirsin. O, arka şeylərdir. Yox, elə bir sual verir. Başa düşərsin. Bəli, indi gəl bir yoldaş kimi, dərə bir görüş kimi, ya bir nazir kimi, sən lazım olan onu da görürsün. Yəni, ona vaxt demeyin. Və danışıqdan mən şəxsən belə başa düşdüm ki, siz demişsiniz. Və bir avəsdə mənə Elbrus Orucu barəsində öz narazını bildirmək. Bəs onda nədər bildirdi? Doktorin variyyatlar var da. Bu, dünya Orucu mən uçular için bu brigada komandiri təyin olunur. Mən brigada girəmirəm, belə söhbət olmuyor. Nə formada başa düşür? Mən yenə
dövlət forması budur ki, o ki, işin təşkili, müdafiənin təşkili barəsində o mənə ancaq bir özünün öz başarılı olur. Yəni, komandirlər tabi olmaz barəsində siz belə bir cavab verirsiniz. Mənə plan varsa, özə ona qarşı itirazının narazılığını bildirməkdir. Onda ikinci sual çıxır. Bəs bir vasitələr bildirdi. Müxtəlif variantlar var da. Deyirlər, əli o düzgün turcunanda deyirlər ki, ondan narazılır. Ola bilər mi? Ya sözdə deyilsə, deyir fərəngəz qədər adamı gedirək ki, salamdır. Deyir fərəngəz qədər adamı gedirək ki, gözəl adamdır. Söz deyilir də, əməndən onlar sifəti o, sifət vasitəsi ilə intihar edilmiş o vermiyorlar. Siz başa düşdünüzmü ki, Arif Paşa ilə bir Rus borcunu siz tərəfindən bir qədər komandir təyin olmasına narazdır. Böyle bir işlerden şu onun rengini diyor. Ağaçlı olur. Görürsünüz. Bu kadar tanıştığımız bir cevabı var. Ben bu işi Muhtar-ı Yılmaz modelde hissederdim ki Elbrus Oruç Okulu'na tehdit olunması gerçi değil. Açık bir kemer söz demek istedim. Rahmet bunu yeter demek ama sorun yoktu. Bu korkulardan da söz vermek istedim. Şimdi rapor soruşur. Bunu siz hissederdiniz. Sizin direktivləriniz, əmrləriniz, icrası, riyad icrasıları da sizin yerlərdir. Bunlar arasında bilgə əmrləri olmasa, bunların komandası tarihçilər tərəfindən yeni edilməsə, hansı döyüş mövqeyyətində söhbət edilir? Hücum edən o adamdır, 100 adam var burada, müdafiə olunur. 100 adam arasında 51 yol olursa, gələn söhbət edirlər, 10 yox, 3 adam, 100 adam məhv edir. İndi bırakın onu soruşmanız için, istediniz ki, narazılık var. Bir nazir kimi, ne kadar bir görmüşsün? Onu soruşursun da. Ben, ben. Ben o narazılığı o seviyede görmedim ki. Ben ona karşı tedbire baktım. Yani onu kırda bir narazı olarak hesap edildiğinizi görmedim. Orada her yol tutardı. Yani gedende bir var benim arkadaşımla. Evet. Ben bu işi bile koymadım. Aynen. Ve de var ki her şey tutardı. Bu da asıl yani burada böyle bir kalmadı ki ben ondan da geldim ben ona ilerlerine vermeliyim ben onun için de narazı hesabı bir tedbire görmüşüm hemen görüşün sonunda narazılık hissi olan adamlarda itiraz elameti kaldı bana itirazlı bir makbul mesele hep olmadı ben bunu ikramını beni şimdi oldu yani güzel şey olundu o sürekli ondan sonra kaldı. Yani sizin karşılayacağınız dereceli narazılık hesap edemezsiniz. Yani ona göre şimdi benim yanıma gelen adam gelende rahatsız etti ve hiç bir itirazı kaldı.